karıştı olan şahsin ittiği yerde meyit tapıldı. Bakma, sildim bakma. Kocaman gördük baktı oraya. Kanalda tapılan meyit kime mahsustu? Öldürüldükten sonra yandırıldı. Bu da kalan saçlardı. Verilişe təqdim edilən o saç hansı itkinə məxsusdur? O adamı öldürdülər, yandırdılar. Onun yaxınları nəhayət ki studiyaya gəldi. Mübarizi özündən 38 yaş böyük qadın qaçırdı. Qadındır, elə qadındır, ilan. Ana oğlu üçün studiyada fəryad elədi. Borcu olub əmrisini girov qoyur. Anasını itirən 5 yaşlı Zəhraya kömək edən olacaqmı? Anasının ölümünə mən günahkaram. Zəhranın yardım istədiyi hansı müğənni ona kömək etməkdən imtina etdi? Bəzi müğənnilər bizə yardımcı olsunlar. Dubayda itkin düşən Elçinlə bağlı şok araşdırmalar. Al-Kuseys polis stasiyonundan zəng gəldi. Xoşqədəm Hidayət qızına zəng edib kimi təhdid elədilər? Əsmər dedi, artıq Dubayda yox. Elçinin yoxa çıxmasından 3 gün əvvəl onu hədələyən general kimdi? Ata 11 yaşlı oğlunu bastırıb anadan gizlətdi. Bu xəbərin izi ilə gecə saatlarında bu qapıya gəldi. Sən axtarıram bu xəbərin izi ilə getdiyi ünvanda dəhşətlə üzləşdi. Gördüyünüz kimi bu uşaqlar bağlı qapılar arxasında işgəncələr verilərək saxlanılır. Siz 12-ə qalmış gəlin, yaxşı? Orada danışarsınız da mənə. Yəni, indi burada qorxursan danışmağa? Bəli. Bağlı qapılar arxasında qalan 3 uşaq xilas olacaqmı? Sonra necə olacaqdır? Səni biz himayəyə götürəcəyik, kömək edəcəyik. Az sonra sən axtarıram da. Hər kəsi salamlayıram. Gününüz xeyir olsun, həftəniz. Çox təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Hər birinizi salamlayıram. Allah hər zaman sizə yardım etsin. Həftəniz gözəl başlasın. Həftəmizdə heç bir qəm, kədər, xəstəlik bizim evimizin belə deyək, kandarına belə gəlməsin. Xəstələrimiz şəfa tapsın, itkinlərimiz tapılsın, heç kəsin problemi olmasın, ya Rəbbim. Bu həftə gözlədiyimiz ən şad xəbərləri alaq inşallah. İnşallah xoş gördük və deyək, ya Allah həftəmizə başlayaq. Öldürüldükdən sonra yandırıldı. Bu da qalan saçlardır. Verilişə təqdim edilən o saç hansı itkinə məxsusdur? O adamı öldürdülər, yandırdılar. Onun yaxınları nəhayət ki studiyaya gəldi. Az sonra sən axtarıram da. İtkinlərimizlə bağlı keçən həftə biz harada qalmışdıq əziz tamaşaçılar? Biz axtarırdıq 14 yaşlı Fidanı. Günlərdir onun axtarışı gedirdi. Kamilova Fidan, Füzuli qızı. Siz tamaşaçılar gördünüz ki, mən o ananı müdafiə etdim burada. Düşünürəm də ki, doğru etmişəm nə mənada. Yəni, 14 yaşlı bir uşaq, uşaq düşünürəm ki, o uşaqdır. Və bizim ananı müdafiə etməmizin, mənim ananı müdafiə etməyimin birinci səbəbi Fidandır. Bilmirəm bugün necə olacaqdır mənim durumum.
Ama fidan tapıldı əziz tamaşaçılar. Şəkili yığışdırılsın ekranda. Fidan tapıldı. Fidan hardan tapıldı? Susacağıq, bu dəfə də danışmayacağıq. Çünki bunun yaşı azdır. Sizi başa düşürəm, yaxşı azdır, düzdür, açıqlaya bilmərik. Amma bir-birinin dalınca axı bu hadisələr baş verir. Bir-birinin dalınca qızlar evdən qaçır. Haqlısınız, yəni ona görə də sustum da. Bax, yoxsa bir haqqım olsaydı görürüz, həmən deyəcəm, bir dəqiqə, indi görürsə heç nə demirəm, başımız alı başa dayanıram. Nə deyə bilərəm ki? Nə deyə bilərəm? Biz, məncə sadəcə analara, xüsusilə də qız övladı olan analara belə şeylər bir dərs olmalıdır ki, yəni qızını qorumalıdır, qızı, uşağı kişiyə qurban vermək olmaz. Xüsusilə də əgər övladın az yaşlıdırsa, yəni kişini tapmaq olar, çox üzr istəyirəm ifadəmə görə, kimsə gedib ailə qura bilərsən, bərabər yaşaya bilərsən, amma həyatı parçalanmış, məhv olmuş uşağı geri qaytarmaq çox çətin olacaq. Düzdür, bəzi uşaqlar elə öz-özlərinin həyatını parçalayır, valideyn ona neynəsin? Valideyn nə qədər deyəcək ki, oğlum, qızım, belə ol, nə? Əgər bir uşağı böyüdüb, müəyyən bir yaşa gətirirsənsə, 18-ə, 20-yə qədər qoruyursansa, ondan sonra o özünü, həyatını, belə deyək, o iyrənc tərəfinə qurban verirsə, onda valideyn heç bir günahı yoxdur. Amma qız anaları, yəni, məsələn, düşünürəm ki, düzdür, övladın hamısı övladdır, amma mənim qız övladım olsa, yəqin gecə yatıb eləmərəm. Mən dəli olaram, onun bütün günü yanında olaram. Çünki qız namusdur, ismətdir, abırdır, həyadır, hər şeydir. Əlal, xüsusda belə məsələlərdə qız ataları necə müdafiə edir uşaqlarım? Devam edik. Devam edik Şahin. Hacıyev Elçin Elşadoğlu Dubai'de itkin düşüb də əziz tamaşaçılar. Mən ən ağır axtarışlar gedib burada. Mənim üçün ən ağır axtarışdan biri Elçinin axtarışıdır. Qadın alverindən tutmuş narkotikaya qədər, oğurluğa qədər hər şey var. İlahi, hər gün nə qədər məlumat gəlir. Mən nəyi haradan necə başlayacağımı bilmirəm. Nəyi necə haradan başlayacağımı bilmirəm. İnanın mənə ki, mən başımı bu axtarışda itirmişəm. O dərəcədə. Elçin həyatdadımı, deyildiyi kimi öldürülüb, Dubai'da bir səhradamı bastırılıb. İnstagramda son statusu mənim diqqətimi çəkdi. Onu bizim əməkdaşlarımız skrin etmişdilər mənim üçün. Bu Elçin deyil, amma onun Instagram hesabıdır. Onun Instagram hesabıdır. Baxın. Birinin vaxtından əvvəl baş qaldırması, onun vaxtı gələndə başının vurulması ilə nəticələnir. Birinin vaxtından əvvəl baş qaldırması, onun vaxtı gələndə başının vurulması ilə nəticələnir. Elçinin vaxtı mı gəlmişdi? Həqiqətən mi Dubai'dəki o generalın əli var onun yoxa çıxmasında? Çox qaranlıq bir məqamlar var burada. Səbinə, Ülvi, Vüsalə, Kənan, Vüsal, Daşqın, nə bilim, daha kimlər var ki? Ayka. Başları yaxşı bilir. Ola bilməz, onlar bilməsin ki, onun başına nə gəlir. Çinari olayı da şükürlüdür. Kəminənin olayı da şükürlüdür. Burada o Mehparə, ana və 4 qız, Kamran, 2 qardaş arasında ev söhbəti və Kamranın ölümü. Yolçu Qazaxıstandan gətirdi, qızı burada öldürdü. Yəni onlar Elçin olayında şükürlüdür, əziz tamaşaçılar. Həftə sonu Dubai'da olacağım. Mən Dubai'ya getməmiş, çox maraqlıdır. Hər gün mənə bir yazı gəlir. Sizi Dubai'da daşqın qarşılayacaq.
Sizi Dubai'de Vüsal karşılayacak. Azizlerim, canım, gözüm, ey mənə Dubai'dan yazanlar. Baxın, mən sizden xayiş edirəm. Həqiqətən elçinin tapılmasa sizin köməyinizə ehtiyacım var. Verəcəyiniz informasiya o araşdırmanın sonucu üçün mənə çox lazımdır. Amma mən dedim axı ki, bizim televiziyamız özü maliyyələşdirir səfərlərimizi. Rahat bırakın məni. Məmmədova Aytən Yusif kızı. Buradadır mı? Yaxınlarından kim var burada? Məmmədova Aytən Yusif kızı axtarılır. Əliyeva Aysel Tahir kızı axtarılır. Harada itkin düşüb? İyunun 25-də evden çıxıb. Qaynana. Bu dəfə də qaynana gəlin axtarır. Əsəm aşıçlar, ana yoxdur studiyada. Qaynana var mı? Buradadır mı? Xumarə xanım buradadır mı? Gəl. Bu dəfə də ana yoxdur. Aynazın anası gəlmədi bu studiyaya. Qaynana gəlmişdi. Bu dəfə də Aysel'in qaynanası gəldi. Əliyeva Aysel Tahir qızı axtarılır. Tanıyan, bilən, görən varsa bizimlə əlaqə saxlasınlar, zəhmət olmasa xanım. Mikrofonu götürün, mikrofonu. Siz qaynanasınız yəni? Gəlin. Neçə yaş var bu Aysel'in? 26. 26. Neçə il idi evinizdə gəlin? 7 ildir evimdə gəlin idi. Ya. Özləri istəyiblər bir-birlərini, özləri. Oğlum bir gün gəldi, dedi, ana, mən o qızı istəyirəm. Dedim, oğlum, o bizimlə uyğunlaşmaz. Onlar belə başqa da insandır. Necə yəni başqa yəni? Nə mənadır da, xanım? Onlar çox qapalıdırlar özlərinə, belə də çox şeydir. Onun qonşu ilə get-gəlləri yox. Ay, rəhmətlər. Yəni, sizdən üstünlüyü aşağı. Ay, sağ ol. Amma biz belə müstəşində, biz açıqıyıq müstəşində, qonun yəni, qonşu ya. Anlamadım, qapalılıq hələ o demək deyil ki, üstünlük və aşağılıq. Yəni, kasıb idilər mi? Yox, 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 o mənadır, yox, xeyr. Onu demirəm, canım mənim. Demək istəyirəm ki, onlar belə tam başqadırlar da. Onlar çox belə adıma belə yapışmırlar, anam, sizə qurban olum. Mehribançılıqları yoxdur. Ay ölənlərin rəhmətli, o mənadır. Sən o belə hə. Çox kənar adamdırlar, heç kimlə çox belə... Hə, nə isə, 7 il qaldı evində. Aysa. 7 ildən sonra bu gəlin 7 il qalıbsa, ana, sənə qurban olum. 7 ildən sonra nə baş verdi ki, gəlin... Bəyənib gəldiyi evdə qalmaq istəmədi. Bu biraz yəni təəccüblüdür. Gedə bilməz. 7 il dözübsə gedə bilməz. Hamını açıb deyəcəm sizə xoş qadam xanım. Əgər mən yalan danışıramsa, məhərə bayıb xanım olsun mənim. Oğlumu deyir ki, mən səninlə uyğunlaşa bilmirəm. Sən mənim istədiyim kişi deyilsən, özür istəyirəm. Bir ildir oğlum, bax, xoş qadam xanım, bir ildir oğlumu evə bıraxmır. Bak kapını girir içeri, kapını bağlayır, girir içeri. Bana nevelerimi de saatle gösterir bana. Evin içinde nevelerini saatle gösterir. Allah Allah. Alıyoruz elinden neveleri, deyiriz neviyle gelmemsen. Anam sen ayağımı altında ölüm. O kadar öhkem kızdı ki ben ona bacarı bilmirdim ana. İnan ben kaynanıydım, ben onu öhkemliyim. İnan korkup otururdum. Hiç de danışmırdım ki. Şahlarla götürüp aradan çıkıp. Onda kaçıp gidip koşunun oğluna koşulup gidip kaçıp İmam Hüseyin Ağdi valla. Koşunu da oğlu diye ki. Sevgiden de anasın. Hayır şeylerim de valla sevgi yoktu. Koşun oğlu diye ki benimle kaçıp ben onu kömeğini yelmişim. Afam yani geliştirip oturtmuşum. Ben onu kömeğini yelmişim. Yani sen hardan bileydin benim gelinim biri kalmış evden kaçacak. Sen onu afam geliştirip oturacaksın. Oturacaksın evinden. Dehşet. Neçə uşağı var? Neçə uşağı? İki oğul. Neçə yaşları var? Uşağın anasının yanında deyirəm ki... Ata hanı? Deyəli qaçdığı gəlinim 11 gün keçəndən sonra gecə saat 2-də gəlib... Şi hanı? Oğlum. Hə. Deyə oğlum. Gəl. Sən gəlinin Eylül axtarırsan. Yox, mən... Beni qaçıb cəhənnəmə qaçıb. Ata ağa, səni qurban, mən gəlinimi axtarmıram. Neyə olasın? Mən nəvələrimi istəyirəm, Xoşqadam xanı. Sizi qurban, onları mən saxlamışam. Vallahi var. Bəyənməyəcək də, zəhmətkeş adamdır, çörək qazanan adamdır. Balam səhər gedir işə, axşam gəlir, axşam evdə basmışdı, amma ərbə bağlıdır, çatımçılıq. Şey yox, bəyənməyəcək də. İşləyirlər, gedir, balalar axşam gəlir. Sən gəlini istəyirsən, yoxsa nəvələr? Mən nəvələrimi istəyirəm. Ata mənim gəlini, o gəlini istəyəcək ki. Mənim balamda altada gəlini, mən neyirəm, ay xoş qadam. Bu yalan da deyə bilər də, yəni incimini ifadə edir. Axır ki, qaçıb, qaçıb. Qaçıb,
telefonda nömrələr var ki, siz indi demisiniz, siz bu sözləri deməmisiniz. Mənə bizim əməkdaşlarımız deyir. Hamısını arışdırır. Eyin, mən yalan deyib. Neysə, fidan gəlibmiş, Şahin. Danlayın məni, mən razıyam. Dubayda itkin düşən Elçinlə bağlı şok araşdırmalar. Al-Kuseys polis stasiyonundan zəng gəldi. Xoşqədəm Hidayət qızına zəng edib kimi təhdid elədilər? Əsmər dedi. Artıq Dubayda yox. Elçinin yoxa çıxmasından 3 gün əvvəl onu hədələyən general kimdi? Az sonra sən axtarıram da. Qayıdacağıq bu məsələyə. Bu şoklar yaşanır. Ayrəmiş. Ey böyük sənətkar. Neynir o? Vay. Əzizim, dəyərlimiz, böyüyümüz. Mikrofon da taxılmayıb, hə? Mikrofon yoxdur. Bir dəqiqə, mən... Hə, taxın üstün. Fanatlarla yazışırdın. Fanatlarla yazışırdın, telefon var idi əlinizdə. Yox. Gülü ilə yazışırdın. Yox, telefonu. O cüt nömrəni taxırdım buna, onu verdim Gülüyə. Hansı? Telefonu bağışladım Gülüyə. Hə. O da mənim acırıma başqa telefonu alıb bağışlayıb. Deyirəm, bax, deyirsən sevgi yoxdur bəs, hə, Şəfiqə xanım? Sevgisiz yaşamaq olmaz. Bəs deyirdin sevgi yoxdur, Şəfiqə xanım? Yoxdur deyirəm mən. Yenə deyirsiniz. Yenə, o deyir sevgi, sevgi. Bundan qabaqki sevgi, gəlin qaçmışdı, evdən çıxıb getmişdi. Bundan qabaq olur, bəyə Şəfiqə xanım, elə dövür. Onlar köhnə sevgilərdir. Adam bir əsrçi, yarım əsr kesib olsun mən. 40 il bundan, indi mənim atam dedi ki, Şəfiqə xanıma denən ki, mən sevib almışam, 60 ildir də yaşayıram, çox xoşbəxtdir. O köhnə sevgilərdir. Yəni, köhnə kişilərdəndir. Yəni ki, sizin atınız da mənim kimi köhnələrdəndir. İndi təzə sevgiləri aç qoy ortalığa, görüm nə var, nə yoxdur. İndikilərin çoxu varır adamlarını evlənmək istəyirlər. Onun da axırı xarab çıxır. Hanı bu deyib, yazıq bu varırdır. Bu yazıq gedib evlənib ki, evi olsun, eşiyi olsun, uşaqları olsun. Abala, döyürdün onu. Söyürdün onu. Mikrofon yedin. Neynirdin? Ona görə ki, çörək qazanırdın. Gecə gündüz küçələrdə idin, onu təmin eləyə bilmirdin. O da qoydu, səni qarşı çıxdı, getdi də. Gəri oturaydın evdə arvadın yanında, çörək qazanmayaydın. Onda sən yaxşı olacaqdın. Onda qonşu kişi... Hə, gəlin Şəfqə xanımdır. Qonaq, bir təqdim eləyim sizi. Başlayaq da. Başlayaq. Fidanı, mən istəyirəm ki, bu böyük bir müzakirədir. Mən Fidana kömək eləmək istəyirəm. Ona görə bunun üstündən... Mənə elə gəlir ki, mən Fidan məsələsini müzakirəyə çıxardıqdan sonra bizim qadınlarımız biraz daha yaxşı qızlarına baxacaqdılar. Daha yaxşı qoruyacaqdılar onu. Ərə gedib qızı da tapmaq olar, qeyrəti, namusu tapmaq olmaz. Qeyrət, namus gedir əldən o şey. Hər dəfə deyirəm, ana bütöv böyük bir millət üçün önəmlidir. Çünki o, bu millətə evladlar yetişdirir, dövlətə evladlar yetişdirir ki, sabahları həmən o yetişdirdiyi evladlar bu dövləti idarə edəcək, bu millətin öndə gedənləri olacaqdır. Ona görə ana çox önəmlidir, qadın çox önəmlidir, kişi bir ailə üçündür. Qadın bir millət üçündür. Bilmirəm, Hindistan hansısa bir Mahatma Qandinin sözüdür, hə, unut. O şərqin böyük mütəfəkkiri Mahatma Qandinin bir sözü var. Şəfqə xanım, qeyrətlə namus bazarda satılmır. Deyir, kişinin tərbiyəsi fərdin tərbiyəsidir. Kişinin tərbiyəsi fərdin tərbiyəsidir. Qadının tərbiyəsi, ailənin tərbiyəsidir. Yəni, bundan böyük qiymət qadın üçün təsəvvür edirəm ki... Yoxdur. Ona görə qızlarımızı ayrı bir yanaşma olmalıdır. Yəni, qızlara yanaşmaq lazım ki, o gələcək ailəni tərbiyə eləyəcək. Ondan gələcəyin ailəsinin tərbiyəsi asılıdır. Valla, mən indi burada kimsə inciməsin, sözüm yanlış anlaşılar. Xahiş edirəm, çox xahiş edirəm. Tamaşaçılarımdan üzr istəyərək bu sözü deyirəm. Yanlış anlayacaqsınızsa, yenə də sizdən üzr istəyirəm, bağışlayın məni. Yəni, mən qadınların xoşbəxt olmasını istəyirəm. Bu mənim fərdi fikrimdir. Şəxsən mən qız anası olsaydım, həyatı boyu evlənməzdim. Bunu mən sizə... Niyə?
Belə istəyirəm. Çünki yad elə vermək olmaz. O yəni, belə istəyirəm mən. Yəni, qızım olsaydı mənim, bu, baxın, bu qadınlara təsir təzik deyil. Bu mənim fikrimdir, amma mən Azərbaycan qadını, ümumiyyətlə, dünyada bütün qadınların xoşbəxt olmasını, sevməsini, yanında bir insanın olmasını, ona dəstək verməsini istəyirəm. Qorunmasını istəyirəm, özünü güvəndə hiss etməsini istəyirəm. Amma şəxsən mənim fikrimi biri soruşsa, mən qız anası olsaydım, yəqin ki, ikinci dəfə ailə qurmazdım. Çünki fidan məsələsinə, baxın, mən neçəsini gizlətmişəm, əslində Şəfiqə xanım haqlıdır bu məsələdə. Gizlədirəm, biri az yaşlıdır, birinin gələcəkdə bir ailə quracaqdır, olmaz efirdən hər şey. Hansısa oğlanı aldadacaqdır, əgərləri bu fidan bu günləri çıxıb üzə, hansı şəraitdən çıxıbsa, hansısa yazığın bir oğlu gələcək onu alacaqsa və o necə analıq eləyəcək, necə qadınlıq eləyəcək, necə ev sahibi olacaq? Müzakirələrimiz davam edəcəkdir, gəlin başlayaq biz. Əməkdar artist, prezident mükafatçısı Rəhman Rəhmanov studiyamızın qonağıdır. Azərbaycan Vəkillər Kollegiyasının üzvü vəkilimiz Şəfiqə Nağıyeva. Mənim dəyərli həmkarım, çox sevdiyim həmkarımdır o. Yəni, mən yazılı mətbuatdan gəlmişəm televiziyaya. Mənə görə yazılı mətbuatdan hətta heç jurnalist olmasına sıravi bir işçisi gəlsə televiziyaya, mən deyirəm ki, o akademiyadan gəlib. Çünki yazılı mətbuat bir akademiyada, əzizlərim. Efirə nə var ki? 3 dəqiqə süjeti hazırlayırıq, veririk. Amma orada o reportajları, müsahibələri, araşdırmaları, təhlilləri yazmaq, böyük söz ehtiyatına malik olmaq, bilgili olmaq. Baxın, mən unutmuşdum o sözü, gördünüz. Mənim dəyərli həmkarım orada statı gətirdi. Adı ilə bunu hər insan bilmir. Ona görə yazılı mətbuatın düzdür. Asif təkcə yazılı mətbuatda olmuyum. Amma yəni yazılı mətbuat akademiyadır da Asif. Asif Quliyev həmkarım studiyamızdadır. Narınça Psixologiya Mərkəzinin psixologu Təranə Kazımlı. Və bu nədir bizim əməkdaşlarımız yazıb? Hüseyin Ömrə. Rəmiş, xalq onu Rəmiş kimi tanıyır. Xalq artisti. Rəmiş, bizim böyük sənətkarımız, vallahi qədrini bilin. Vallahi sizlərin qədrini bilmək lazımdır. Rəhman müəllim kimi bizim dəyərli sənətkarlarımıza, dəyərli insanlara, uşaqlar, yardım edin. Anonsa çıxaq. Və arzunu Rusiyaya aldadıb aparan o qadın kimdir? Düz bu şəhərə kimi gətirdim. Dövlət bütün sirləri açdı. Anladım, siz gətirdilər bura. Çinarə olayı böyüyür. Solmazın o qadınla əlaqəsi var mı? Çox güclü bir sir var bunların arasında. Çinarənin bacısına zəng edən kimdir? Nicat yoxsa... Mənim qızıma qorxu gəlirdilər. Sən axtarıram, Nicatla bağlı şok faktın üstünü açdı. Az sonra sən axtarıram da. Söz deyirəm, dəyərlərimizin qədrini bilin. Sonra nə Rəhman müəllimi tapacaq, nə Rəmişi tapacaq, oturub ağlayacaq. Nədənsə biz itirəndən sonra qədrin bilirik. İtirməyənə qədər qədir bir qiyməti yoxdur. Deməli, öldürürük, üstə gedirik. Həyata gəldiyinə, yaşadığına, tanındığı üçün, çalışdığı üçün adam peşman olur. Deyir, ay Allah, mən hiç tanınmazdım, ucqar bir kənddə qoynumu otarıb, bozbaşımı pişirərdim. Elə ki, tam öldürürlər, canı boğaza yığılır da. Ölür, öləndən sonra deyirik, heyb bundan. Zamanında deyil. Səni yaradana qurban, heç kim görə bilmədiyi işi siz görürsünüz. Bəzi məmurlar tapmadığı adamları... Bu sənə qurban olur, şahid. Ona görə bu gözəl xanıma əl çalmaq lazımdır ki. Çox sağ olun. Çox sağ olun. Atan canı sağ olsun. Sağ olun, çox sağ olun. Mənə deyirlər ki, 200-dən çox insan var çöldə. Bu günləri mən demişdim ki, bəli, insanlar var çöldə yazılmaq, qeydiyyatdan keçmək istəyirlər. Mən onlardan üzr istəyirəm. Yəni, yerimiz bu qədərdir. Xahiş edirəm, qeydiyyatdan keçin. Mən söz verirəm sizə ki, onsuz da mən efir başlayanda dedim, bu il biz daha çox xeyriyyə aksiyaları keçirəcəyik.
və heç biriniz kənarda qalmayacaqsınız. Əgər imkan varsa, əgər Allah buna imkan verirsə, tibb buna imkan verirsə, kənar qalmayacaqsınız. Qeydiyyatdan keçin, növbəti həftələrdə sizi dəvət edəcəyik. Çünki mənə əməkdaşlarımız deyir, orada biraz narazılıq yararsın ki, ay biz niyə girək, oturmayaq, nə xahiş edirəm, nəzərə alın. Keçən gün burada bir anons verildi, Mirzəcanın nənəsi gəl bura. Mirzəcanın nənəsi də, anası da, hər ikisi buradadır, hə, gəlin buraya. Deməli, çox narahat oldular. Bilirsiniz ki, Mirzəcan aylar öncə itkin düşüb. Gəlin, gəlin, gəl, mən sizə ona... Bir saniyə. Gəl bura, gəl. Şahin, xahiş edirəm bu efirdə göstərilməsin. Çünki ekran qarşısında tamaşaçılar var. Tamaşaçılar, yəni, deməli, pis ola bilər, uşaqlar var, yəni... meydin görüntüləri göstərilməsin. Sadəcə biz bunu göstərməliyik ki, görək, yəni tanıyacaq. Bir saniyə. Bək, bilmirsiniz, ay xanım, nə edirsiniz? Bir dəqiqə, əlini altın. Deyil, bir saniyə. Mən hələ bir baxın, bəlkə o deyil. Siz... O deyil ki, bəlkə ki, xoşqədəm xanımcağım. Mən ona görə bu gəlməyir, mən özü bəlkə. Mirzəcan, deməli, aylar öncə kanalın kənarında, deməli, gödəkcəsi telefonu və gödəkcənin içərisində yazılı, hətta varmı Şahin o məktubun görüntüsü olsa daha yaxşı olar. Orada belə bir şey yazmışdı ki, borcum var, mən deməli, mənim atam və anam bu həyatımda həmişə mənim yanımda olmuşsunuz, məni bağışlayın, artıq dözə bilmirəm, çox səhvlər etmişəm, çox borcum var, sizə desəydim bu borcumu ödəməyə mənə kömək edəcəkdiniz, hardansa borc edəcəkdiniz və ödəyəcəkdiniz 900 manat borcumu, amma mən bu həyatda etdiyim səhvlərə, günahlara görə yaşaya bilmərəm, mənim günahlarımı ancaq su yuya bilər, haqqınızı həval edin, məni bu fani həyatda qul borcumu saxlamayın və məni bağışlayın. Cibində bu kağız tapılmışdı, əziz tamaşaçılar. Aylarla onun axtarışı getdi. Yəni, bizim əməkdaşlarımız, bax, bu kanalda, gördüyünüz bu kanalda Mirzəcanın gödəkcəsi və telefonu, bir də gödəkcənin cibində o məktub var idi. Bu kanalda demək olar ki, bütünlüklə axtarışlar aparıldı. Həmən deməli, kanalda o meyit tapılmadı. Orada dərin bir yer var idi ki, ailə istəyirdi ki, axtarış orada getsin. Hətta bununla bağlı bizə müraciət də etdilər. Biz də müraciət etdik lazımı orqanlara. Mirzəcanın neçə yaşı var idi? 28 yaşı var idi. Bir saniyə, xanım. Xanım, siz niyə belə eləyirsiniz? Bir saniyə, biz icazə verin, göstərək. Biz göstərək bu odur, yoxsa o deyil. Məsələn... Yaxşı, onda mən göstərmirəm də, xahiş edirəm yəni. Efirdən kənar bu. Biz də yalvarır ki, görək nə olur, döyəcəm, amma canı ağlıma qoşma, dönüm. Deyəm, olmasın, ay Allah, olmasın. Heç kəsin balası olmasın, ayəcəm, amma heç kəsin. Deyən də görək, ay Allah, sən özün səbir ver, ay Allah, sən özün səbir ver. Sakitləş, istəyirsən göstərməyim. Göstərmə, sonra qalsın. Göstərsən, bana bilmem, bana bilmem. Göstərməyək. Göstərin, mən baxaram. Git ölüm bir zamanda yine gel. Akıbet olsun. Neçə dəqiqəmiz qalıb, Şahin? Əgər reklam deyilsə, birbaşa verək. Bir dənə özünüzü, biz reklamlara mənə əməkdaşlarımız deyir, ayrılırıq. Bir dəqiqə. Şəhəmə deyəndə bir xoşqadan qalmaq. Qulaq az. Sana çıkışamadım. Eşimle dostumla buluşamadım. Var git ölüm bir zamanda yine gel. Eşimle dostum. Öldürüldükten sonra yandırıldı. Bak, bu da kalan saçlardı.
Verilişə təqdim edilən o saç hansı itkinə məxsusdur? O adamı öldürdülər, yandırdılar. Onun yaxınları nəhayət ki studiyaya gəldi. Az sonra sən axtarıram da. Nənə gəlsin bura, ana gəlməsin. Mirzəcanın nənəsi gəlsin. Ana çünki özünü çox pis hiss edir. Əziz tamaşaçılar, aylar öncə gördüyünüz bax bu şəkildə Bayram o Mirzəcan Bayram oğlu. Bir az öncə də mən söylədim sizə, yəni kanalın kənarında Mirzəcanın əşyaları tapılmışdı. Öz üzü ələ alın. Olmaya da bilər sizinki. Allah heç bir anaya, heç bir ailəyə bu hüznü, bu kədəri, bu belə deyək, itkini nəsib etməsin. Amma siz aylardır burada oturmuşsunuz, aylardır gözyaşı tökürsən, aylardır Mirzəcanım deyib ağlayırsan, ana sənə qurban ol. Ona görə səbirlə bax, diqqətlə bax canım nə. Heç kəsin barası olmasın, ay Allah. Heç kəsin barası. Və burada özünü pis hiss eləyən varsa, çünki mən məcburam ana üçün göstərəm, ekran qarşısındakılar təbii ki, izləyə bilməyəcəklər. Biz icazə vermirik. Amma studiyada özünü pis hiss eləyən, pis təsir edən uşağı çıxardın. Siz uşağı çıxardın. Başqa uşaq yoxdur. Biz amma özünü pis hiss eləyən varsa, çıxsın. Bir saniyə, bax. Var git ölüm bir zamanda yine gel. Akıbet alırsın komasın beni. Var git ölüm bir zamanda yine gel. Akıbet alırsın komasın beni. Şişib suda qalıbdır. Aylarının suda qalıb elə güvən ərazidə uzun müddət və bədən şiş aldadır. Əynindəki paltarları görürsünüz, yəni qolları yuxarıdır, ona görə o şəkildə görsəni. İnşallah Mirzəcan olmaz. İnşallah ana bu oxşamır həyəcanı, bu nə bilim. Aylarla qalıb suda su qalanda bir adam şişir. Yəni tanınmaz haldadır. Bu dəqiqə tanınmaz haldadır. Gərək gedib orada baxsınlar üstünə. İndi nənə soruşur, yəni vermisiniz digər tərəfə polisə. Bəlkə səninkidir? Monitorda, ha, görünmür burada. Hə. Gəlin, gəl bura, burada. Bax, amma özünü ələ al, bu səninki deyil bəlkə, ay xanım, niyə üçün sən? Xahiş edirəm yəni, xahiş edirəm. Özünü ələ al. Həm deyirsən ki, gəlin, baxın, həm deyirsən, ver monitora, buradan bax, ver. Uşaqlı qeyş var, deyib elində. Qeyş var, deyib elində.
Xeyr. Yəni indi çıx bir dəqiqə bizim əməkdaşlarımız axtarış qrupumuz. Bax amma özünü ələ al yəni. Bax burada ilkin məsələn mən oxşatmadım. Mən də oxşatdım. Oxşatdı Şəfiqə xan. Mirzəcan öz şəkli gəlsin ekrana. Oxşatmam. Onun üzü yumurudur belə. Bax, heç oxşarlıq var? Can. Can ana. Can. Can bacı, can. Bəlkəm xəs öldürüb atıblar. İnşallah sağ tapacaq. Sağ tapacaq. Başqadan xanım, sağ tapacaq. Allah mənə o günü nəsib etsin. Can, qurban olum sənə. Başqadan xanım. Allah köməyin olsun. Allah yenə balalarını sağ. Vallah boş yerəm balalarını. Sakitləş. Sakitləş. Özünə elə. Hamısını bizim əməkdaşlarımız indi sizə deyir. Birazca sakit ol, biraz özünüzü ələ alın. Xanım, onlarla evlatlarını... Bax, belə olmaz. Biz nə təriyliydi, anın necə oldu, mən necə yaxşı, uzaq olsun balımda, mənim ki balama ölür. Durursan indi? Biz mən neyini? Özünü yaxşı sevirsənsə, qaldıraq səni, keç arxada, kulistə, əməkdaşlarımız orada yardım edəcək sənə. Hə? İstəyirsiniz uşaqlar, bir də anonsa çıxaq, anonsa çıxaq bizim əməkdaşlarımız. İtkin düşən Elçinlə bağlı şok araşdırmalar. Alkuseys polis steşindən zəng gəldi. Xoşqədəm Hidayət qızına zəng edib kimi təhdid elədilər? Əsmər dedi, artıq Dubayda yox. Elçinin yoxa çıxmasından 3 gün əvvəl onu hədələyən general kimdi? Az sonra sən axtarıram da. Öldürüldükdən sonra yandırıldı. Bax, bu da qalan saçlardır. Verilişə təqdim edilən o saç hansı itkinə məxsusdur? O adamı öldürdülər, yandırdılar. Onun yaxınları nəhayət ki studiyaya gəldi. Az sonra sən axtarıram da. Allah heç bir anaya göstərməsin. Mən biraz öncə Asifə, mənim dəyərli qardaşım, həmkarım Asif bəylə danışıram. Deyirəm ki, mən o gün Şəfqə xanım, Rəhman mənim hirsimdən dayana bilmədim. Baxdım, biri yazmışdı ki, orada gələn insanlar saxta gözyaşları. Ay, ana öz övladını itiribi. Ay, Rəhman bəy, bunu yazmaq nə qədər böyük bir, belə deyək də, vicdan tələb eləyir ki, varmı o vicdan ki? Yəni, bu anaya deyə bilərsən ki, ağlaya ağlama. Ha, bu ananı mən burada, tamaşaçılar da indi bəzi şeyləri efirə vermirik biz. Orada nə qədər sakitləşdirir bizim əməkdaşlarımız. O saxta ola bilər Mirzəcanın anasının gözyaşı. Ona deyə bilərsən ki, oğlunla bağlar. Bax, görsünüz da siz. Siz nə qədər rollara həyat vermişsiniz, canlandırmışsınız. Baxın, Rəhman müəllim, burada əyləşib dərdi ilə gələn insana deyə bilərsən ki, ağla. O ağlaya bilər bir aktyor, bir aktrisa kimi. Yox, bura dərdi olanlar gəlir. Bura dərdinə dərman olmaq üçün sizin yanınıza gəlirlər. Sizdən ümid gözləyirlər. Mən ekspert olaraq dəfələrlə bu verilişdə iştirak eləmişəm. Ağlamışsınız. Siz inanırsınız, mən nə qədər ağlamışam. Məni hətta televiziyaya daxil olarkən həyatda da insanlar yaxınlaşır mənə. Rəhman mənim, Xoşqədəm xanıma deyin. Bizə kömək eləsin filan. Siz bacardığınızı eləyirsiniz. Amma insanlar sizdən qat-qat artıq tələb eləyirlər. Siz onu da eləyirsiniz. Çox sağ olun. Mən Arzuya deyə bilərəm ki, Arzu ağla. Arzu nəvəsi ilə görüşə bilmir. Arzu Çinarəni tapa bilmir bütün günü gəlib burada oturub. Mən o babanı, o ananı, o əlində şəkili olan, nə bilim, dərdi olan, səri olanlara deyə bilmərəm. Ona görə mən bir şey yazdım. Mənim əziz qardaşım, Rəmiş bəy, mən belə bir şey yazdım o günləri. Çox əsəbi idim. Özü əsəbi vaxtıma düşmüşdü. Ayr hava limanında oturmuşdum, təyyarə gözləyirdim. Baxdım, götürdüm, yazdım ki, mənim gördüyüm, yəni bu verilişə gələn, dərdi ilə gələn və o dərdini ağlayan insanlara bu cür yanaşmaq, onların gözyaşlarını saxta gözyaşı adlandıranlar, Rəbbim sizi o verilişə gətirsin. Siz o zaman görəsiniz ki, saxtadır onların gözyaşı, yoxsa doğrudur. Yanlış mı eləmişəmsə deyin, bəli, bəd duaydı.
Yox, ya adam içindən əsəb keçirdəndə ama, o duanı ama, edir. Amma inanın mənə ki, sizin üçün etdim bunu. Çünki mən Mirzəcanın anasını burada görürəm hər gün. Onlar görmür. Onları qınamıram, bəlkə də haqlıdırlar elə düşünməyə. Amma mən elə dedim, bəlkə də tamaşaçı bu sözümə görə məni belə deyək, qınayacaq da, qınayırsız qınayın. Mən bax onlar üçün deyirəm. O gələn insanları, Mirzəcanın anasın, Çinarənin anasın, Elçinin anasın. Bax, 5 yaşlı Zəhra üçün günlərlə oturub burada ağlayıb övladının, nəvəsinin, övladının yadigarı, bir qızının yadigarı, Zəhranı həyata qaytarmaq üçün ağlayan ananın haqqını tutmalıyam. Onlara saxta gözyaşı demək, valla gəl bura, gör. Özün gör. Asəf mənə yazdı ki, Xoşqədəm xanım, bu deyil, bundan kiçir. Ha, Zəhranın, o birisi hazırdı mı? Deməli, yazılı mətbuatı oxuyan, bilən və hər kəs demək olar ki, Səbuhin öz oxucuları var idi. Bir gün mən baxdım ki, Asəflə Facebookda tez-tez yazışırıb. Baxdım ki, şəkilini demişdim götürün Səbuhi Məmmətlinin. Deməli, baxdım Asəf mənə belə yazdı ki, bacı, sən bilirsən də Səbuhi hal-hazırda Ukraynada başına gələnləri bir dəfə ürəyinə stent deməli qoyulubdur. İkinci ciyərində deyəsən hal-hazırda müalicəsi gedir. Mən çox pis oldum. Çünki Səbuhi Azərbaycan mətbuatında barmaqla sayıla biləcək qələm sahibi və Əfqanistan, Suriya kimi yerlərə gedib oranın qorxusunu yaşayan Xoşqədəm Hidayət qızı bilir ora getmək hər jurnalistin işi deyil. Ora hər adam gedə bilməz. Səbuhi məhz mənim getdiyim o yerlər ki vardı, oralarda olmuş bizim dəyərli bir qələm əhlidir. Və onun bugün 6-7 min manata ehtiyacı olub, əməliyyatını, müalicəsini aparmaq üçün Ukraynada olması xəbərinə Rəhman müəllim, mən çox pis oldum. Mən Səbuhi ilə hələ danışmamışam, mənə Asəf bəy təklif elədi. Mən də dedim ki, gəlirsən, gəl, demək istəyirsənsə deyək, hesab nömrəsində göstərək, qoy hər kəs Azərbaycanın dəyərli bir qələm əhlinə yardım etsin. Mən efir başlayanda da elə belə demədim bu sözü ki, itirdikdən sonra nekroloq yazırıq bu boyda, nə bilim, bir film hazırlayırıq, bir süjet hazırlayırıq. Əzizlərim, mənə sağlığımda qiymət verin. Neynirəm mən öləndən sonra gözyaşı tökəcəksiniz? Lazım deyil sizin o gözyaşınız mənə. Ağlayın indi. Redaktorlara müraciət edirəm. Elə buradan bir-bir adlarını çəkirəm. Yeni müsavatda işləyib Səbuhi. Rauf Arifoğluna müraciət edirəm. 525-də işləyib Rəşad Məcidə müraciət edirəm. Mən Əflatun Amaşova müraciət edirəm. Mən başa düşürəm, Səbuhi ilə bağlı bizim hər birimizin belə deyək, fikirləri olar. Biraz, yəni mən bu barədə danışmaq istəmirəm. Amma bizim dəyərli bir qələm əhlidir. Mənə Asəf bəy deyib bu, yenə deyirəm, bu Səbuhi ilə bağlı olan məsələni. Mən də bugün həm Rauf Arifoğluna, həm Rəşad Məcidə, bütün dəyərli həmkarlarıma mən də daxil olmaqla, əlimdən nə gəlirsə, imkanım nəyə çatırsa, mən də yardım edəcəm. Biz hamımız, jurnalistlər, redaktorlar, Səbuhinin müalicə olunması üçün lazım olan məbləği yığaq. Yığaq və ona yardım edək. Mən, Xoşqədəm xanım, əvvəla sizə təşəkkür edirəm ki, mən bir neçə gün əvvəl sizə bununla bağlı deyəndə ki, Səbuhi ilə bağlı dediniz ki, xəbərim var, amma detalları təbii ki, bilmirdiniz. Və mən dedim ki, buna kömək eləmək lazımdır və mən sizi tərifləmək üçün demirəm. Dərhal Xoşqədəm xanım dedi ki, Asəf, zəhmət çək, gəl, özün deyə və hamımıza kömək eləyək. Mən ona görə sizə təşəkkür edirəm, sizin bu kollektivə təşəkkür edirəm, Xəzər Devinin rəhbərliyinə təşəkkür edirəm ki, belə operativ reaksiya verdiniz. Və Səbuhi Məmmətli siz dediyiniz kimi gözəl reportördür, gözəl jurnalistdir. Suriyada, Əfqanistanda orada olmağın nə demək olduğunu siz hamdan yaxşı bilirsiniz. Əfqanistanda, Qarabağlar kəndi var Əfqanistanda. Mən onun o reportajını oxuyub dəhşətə gəlmişdim. Mən bilirdim, çünki bir neçə dəfə idi Əfqanistanda olmuşdum. Bugün Səbuhinin, belə deyək də, bizim köməyimizə ehtiyacı var. Yəni, ola bilsin ki, Səbuhi bəlkə də deyək ki, naxaq sən gedib
mən xeyr, bizim borcumuz. Xahişimizi eləmişsən, amma bu məsuliyyəti də mən öz boynuma götürürəm. Yəni kimin necə belə deyək, qəbul eləməsinə, səbuhunun hətta səbuhu desə də ki, Asif nahaq eləmişsən, mən yenə eyb yox, qoy məni günahlandırsın, amma mən özümə bir həmkar borcu, mənim bir insanlıq borcu qardaşım hesab elədim ki, gəlin bugün deyim, sizə də çox sağ ol deyirəm ki, bunu belə deyək, mənim xahişim deyək. Asif də, sən də, mən də və Azərbaycanda dedim, Səbuhi Məmmədli kimi barmaqla sayılacaq qələmə və araşdırma aparmaq gücünə sahib jurnalistlər var. Biz məcburuq ki, onları qorumağa. Biz bir-birimizi qorumasaq, bir-birimizə yardım etməsək, xüsusilə də yazılı mətbuatda olanlar, onda kim edəcəkdir? Səbuhi Məmmədli, bəli, ola bilər ki, məsuliyyəti öz üzərinə götürdün sən. Mənə elə gəlir ki, bax, bugün biz hamımız, bütün jurnalistlər, izləyənlər, baxanlar, bilənlər və xüsusilə də Səbuhinin zamanında işlədiyi qəzetlər var. Böyük yazılar, böyük gözəl müsahibələr götürüb, səs-küy gətiribdir. Yəni, televiziyada reyting var, orada da oxucuların sayı artıb, qəzetlər satılıbdır. Onun üçün götürdüksə verək şəkili, biz yardım edək Səbuhiyə. Hesab nömrəsi budur, amma bəlkə bizim dəyərli tamaşaçılarımızdan da Səbuhinin oxucuları var. Şəkil gəlmir deyə, bəlkə də tanımır tamaşaçılar, amma bir dəqiqəyə falan yəqin hazır olar da Şahin. Deməli, Səbuhinin bank hesabıdır. Ukraynada Sən Axtaramın daimi tamaşaçıları var, könüllü üzvləri var. Hələli Səbuhi Bakıdadır, yəni bu yaxınlarda hal-hazırda müalicəsinin bir hissəsini keçib, hazırda qayıdıb Bakıdadır. Yəni yenidən qayıtmalıdır, yenidən ürəyinə stent qoyulmalıdır, qaraciyəri müalicə olunmalıdır, şəkəri var, o müalicə olunmalıdır. Yəni birinci mərhələni artıq keçib. Və bir, belə deyək də, həkimlər fasilə verib ki, get, müəyyən Asif, deməli belə, mən bunun bank hesabını, indi Səbuhinin bank hesabını göstərdim, tamaşaçılardan xahiş edirəm, yardım edək. Amma bu işi mən öz üzərimə götürürəm. Bütün efirdən də sonra bütün redaktorlara bir-bir, hər birini mən zəng eləyəcəyəm. Bu böyük bir məbləğ deyil mənim bildiyimə görə. Nə qədər idi məbləğ? 6-7 min arası. 6-7 min manat arası bir məbləğdir. Mənə elə gəlir ki, bizim dəyərli jurnalistlərimiz, redaktorlarımız, mən də daxil olmaqla dediyim kimi, hamımız bir araya yığışsaq, Səbuhinin, deməli, bəli, şəkil budur, qalsın Səbuhinin şəkili ekranda. Əslində, Xoşqədəm xanım, hamı bu bir neçə gündür, hamı deyir ki, kömək eləyək, kömək eləyək, sadəcə olaraq kimsə qabağa düşüb bu işi təşkil eləməliydi. Biz düşək də, Asif, səninlə mən düşək, ikimiz birlikdə. Səbuhi dəyərli, yenə deyirəm, Azərbaycanın ən dəyərli qələm əhlidir. Yoxdur belə jurnalistlər. Yetişmir, çox təəssüf ki, yetişmir artıq. İndi yetişmir. Belə jurnalistlərin, belə qələm əhli olan insanlar ki var, qələmi olan, araşdırmaçı bir də, indi araşdırmaçı jurnalistikada demək olar ki, nə vəziyyətdədir, hamı bilir. Yəni, istəmirik. Daha asan, oturub Xoşqədəmin Instagram səhifəsinin qarşısında bir dənə paylaşım edir Xoşqədəm əkizlərindən və ya nə bilim, nəsə bir söz deyir, taf deyə onu qoyurum səhifəsinə və salam. Xoşqədəm Hidayət qızı bunu elədi. Və ya atamdan, anamdan, dədəmdən o günlər bir dənə söz demişdim ki, atam Hacı Nuranın verilişinə çıxanda düzdür, bizim uşağımızın, deməli, Ləmanın əməliyyatına Hacı Nuranın verilişinə çıxsaq da bir manat belə yığılmadı. Onu Türkiyədən Avni Karslıoğlunun sayəsində, burada bir türk iş adamının sayəsində o qız getdi. Amma atamın orada bir sözünü heç vaxt unutmadım, burada da dedim. Dedi ki, Çadır şəhərciyində yaşayırdılar onda, İmişlidə, bilirsiniz Rəmiş bəy, o vaxtda orada yaşayırdılar. Qardaşım hələ evi dəyişməmişdi Bakıya. Dedi ki, mən nə ev istəyirəm sizdən, nə iş istəyirəm, nə pul, Ləmanın yaşaması üçün yardım edin. Yəni, belə sözləri deyəndə də o da başqa tərəfə yozulur. Eybi yoxdur. Xoşqədəmi yenə xəbər eləyin, başqa tanınmışları da xəbər eləyin. Amma indi bunu xəbər eləyin, hər birimiz kömək etməliyik. Jurnalistika budur, Səbuhidir. Bəli, Səbuhinin də hər birimizin mənfinələrimiz ola bilər, amma qələm əhlidir, qələm əhlidir, əsl jurnalistdir. Onun üçün yardım edib ayağa qalxması. Nə var ki, insanı vurub atmağı uçurumdan? Ayağa qaldırmaq mərtlik, yaxşılıq, yaşaması üçün lazımdır. Ay Xoşqədəm xanım, elələri var ki, elə jurnalistlər gedib restoranda 2000-3000 şot verir. O şotdan bir 50 manat, 100 manat ayırsınlar,
belə bir oğlana versinlər. Mən şəxsən dostlarım var da mənim, təyyar kimi xanəndə dostlarım var. Onların bir neçəsini yığıb, indi məhərrəmlikdir, onların toyları zadları azdır. Amma mən də öz bacardığımı eləyəcəm. Çox sağ olun, halal olsun. Sənin səsinə səs verirəm. Sağ olun, minnətdaram. Təşəkkür edirəm, inşallah. Eləməliyik də bir oğlanı yaşatmaq. Bəli, bəli. Onun insanları səhvləri ilə, doğruları ilə qəbul edib ayağa qaldırmaq lazımdır. Artıq gerin yox, çünki bizə ehtiyacı var Səbuhinin və Zəhramızın da bizə ehtiyacı var, əziz tamaşaçılar. Zəhramızın da, 5 yaşlı Zəhramız, bank hesabını görürsünüz bizim dəyərli balaca balamızın. Mən bütün tamaşaçılardan xahiş edirəm, Zəhramıza yardım edin. Onun nənəsinin, bizim əməkdaşlarımız getmişdilər onlara, qəbir üstə olduqları deyildi, əməkdaşlarımız da gedib ora. İnanın, ürəyim parçalandı. Ürəyim parçalandı o görüntüləri görəndə. Bu ana ürək çatışmamazlığından əziyyət çəkir. Uşaq yeriyə bilmir. Ata axıra qədər mi Zəhraya baxacaq deyə bilmərəm. Ana ölüb, bir ildir Zəhranın anası ölüb, atanın ümidindədir. Ata sonuna qədər baxacaq, inşallah ki, baxsın Rəhman müəllim. Amma əzizlərim, yardım edək. Bir insanı həyata qaytaraq, izləyək həmən sujet. Zamanlarda aradım ben kendimi, hep itik adreslerde buldum sevdiklerimi. Dili də olmadı danışmağa. Gözlərindən hiss elədim ki, Zəhra balamı mənə əmanət elədi. Ata borcumu yerinə yetirmək istəyirəm. İstəmirəm ki, Zəhra balam da ömürlük şikəsi qalsın. Bir ata kimi çarəsiz qalmışam. İmkanlı şəxslərdən kömək istəyirəm. Mən də Zəhra balam dursun həm yaşları kimi yerisin. Həm çıraq, həm ustayım. Allah.
Zəhranın atası neçə gündür mən deyirəm, işə də gedə bilmir, çünki uşağı gətirir, aparır bura. Kirayədə yaşayırlar, bilirsiniz. Aylardır kiranı da verə bilmir. Zəhraya tək baxmaq qeyri-mümkündür. Onun üçün hər birinizdən xahiş edirəm. Zəhra anasız qalıbdır. Allah kimsəni anasız eləməsin. Bir gün nənəsiz qalsa necə olacaq o uşaq? Atası inciməsin. Sağ olsun, ata buradadır. Baxın, bir ildir həyat yoldaşı ölübdür, uşağını bir gün belə tək qoymuyor. Amma həyatda, həyat bizə nələri öyrətdi, Rəhman müəllim. Bəzən o güvəndiyimiz dağlara belə qar yağdığını gördük. Zəhra özü-özünü idarə etməlidir, vəssalam. O nənəyə möhtac olmalıdır, nə ataya möhtac olmalıdır. Bunun üçün siz tamaşaçıların bizə köməyi lazımdır. Zəhra kimsəsiz bir insandır. Heç kimləri yoxdur. Qapısını döyəcək bir insanı yoxdur. Elə zəngin qohumu yox, elə zəngin atası yox. Sizsiniz, siz tamaşaçılar. Qərarı verin. Kömək etmək istəyirsinizsə, bank hesabıdır. Ödüyün və ya televiziyaya gəlin şəxsiyyət vəsiqənizlə. Bəlkə adının çəkilməsini istəməyənlər var. Necə ki, Aytənə bir başqalarına yardım etdi. Qədəm xan, mən o uşağa yazdım gəlir ona görə ki, o göz yaşları ilə yatır, göz yaşları ilə durur. Bir də demək istəyirəm ki, bax, deyirlər ki, kişi. Kişi o demək deyil, kiminsə arvadını götürüb qaçsın. Kişi o demək deyil, kiminsə uşaqların yetim qoysun. Kişi budur. İtkin düşən Elçinlə bağlı şok araşdırmalar. Alkuseys polis stasiyasından zəng gəldi. Xoşqədəm Hidayət qızına zəng edib, kimi təhdid elədilər? Əsmər dedi, artıq Dubayda yox. Elçinin yoxa çıxmasından 3 gün əvvəl onu hədələyən general kimdi? Az sonra sən axtarıram da. Dəri, bu boyda yaxşı işləri... Şəxsə xanım, gəlin bunun hamısını qoyaq bir kənara, Zəhradan danışaq. Zəhra üçün müraciət edir. İnsanlara köməyi görmək lazımdır. Zəhraya müraciət edir. Biz kimsəsiz bir insana kömək eləyirik. Bəli. Biz arxası olan bir insana kömək istəmirik. Və keçən dəfə mən çıxışımda da dedim ki, biz indi imkanlara müraciət edirik. İnanın, mən bilirəm, o imkanların çoxu da çox imkansız ağır vəziyyətdən gəlib imkana yetişiblər. Onlar bilirlər imkansız olmaq nə deməkdir. Ona görə də biz xahiş eləyirik, rica eləyirik. Bu ağır günlərdə, bu ağır məhərrəmlik ayında o uşaqlar da başqa uşaqlar kimi sevinclə yuxudan dursunlar. O uşaq da getsin, özü bir oyuncağın götürsün, əlində çanta məktəbə gedə bilsin. Fikirləşməyə ki, atıya, anıya nə olsa uşaq qalacaq elə belə. Üzümü tuturam Azərbaycan xalqına. Valla, mənə var dövlət lazımdır, heç nə lazımdır. Mənə bir də ürəyimdə arzum budur ki, Zəhra balam dursun, həm yaşları kimi yerisin. Azərbaycanda gözəl insanlar var, yaxşı şəxslər var. Üzümü tuturam o qardaşlara, o bacılara, hacılara, hacı xanımlara. Sizdən xahişim budur, bir ata kimi. Bu Zəhra balama yardımcı olsun. İdmançı qardaşlarımla yardım istəyirəm. Əllərindən gələn nəyə qüvvələri çatırsa, bu Zəhra balama köməkli olsun. Məh dünyada heç nə bir lazımdır. Bir də Zəhra balamı fikirləşirəm ki, ancaq yerisin. Mən böyük bir arzum budur. İnsan bütün günü gəlir oturur burada, işləmir, kirayədə yaşayır. Nədir, nədir ki, uşağa bir kömək olsun. Uşağı yerisin, ayağa dursun. Ataları da biz axtarırıq, dövlətimiz axtarır ki, gəlin uşağa aliment verin. Gəlin uşağınıza baxın. Qoy nümunə götürsünlər. Xoşqədəm xanım, uşaq da elə yaşdadır ki, reabilitasiya nə qədər gecikir artıq.
nə qədər tez olsa. Çünki bir uşağın danışmağı üçün birinci yürüməyi lazımdır, yeriməyi lazımdır. Onu ayaq üstə qoyaq, o bursa rehabilitasiya işlərinin inşallah Nars xanımın da yardımı ilə danışdırmağa biz də yardımcı olacaq. Amma yeriməyini bərpa edəyək, əsas odur. Əməliyyatı olunsun. Dəstək verilsin, sonra inşallah Zəhranı danışdıracaq biz həm də. İnşallah. Yaxşı elədi ki, onu gecikdiririk biz. Yəni, mən də xalqıma üst tutub deyirəm ki, yəni, bir körpənin həyatı, gələcəyi bu dəqiqə müzakirə olunur. Yəni, doğrudan da vaxt yoxdur. Artıq 6 yaşı keçdi, biz gecikirik Zəhranın müalicəsi üçün. Allah kömək olsun. Kimə Zəhrəyə yardım əli uzadır. Allah ona kömək olsun, dayağı olsun. Xoş gələm. Kanalı. Hazır TV-yə tutub, yüzümüzü tutub ona gəlmişik. Ümidi yerimiz buradadır. Zəhra ümidinə gəlib, hər gün deyir, gedək ora. Hələ bir elə ümidi buradadır. Hər şey burada həll olacaq. İnşallah. Siz ümid edib gəlmişsinizsə, Allah da sizə bir yol açsın. Allahdan böyük kimsə yoxdur. Yolu açan Allahdır. Biz kimik ki? Allah çağırıb hər bir işimizə başlayır. Allah çağırıb insanlara... Biz deməli salamlaşırıq sizinlə. Elə deyilmi? İndi mən bəzi həkimlər ki var, onlara deyirəm, gəlin, heç bir pul olmadan öz cibinizin, hansı ki mənə müraciət edirlər, bəzən deyirlər ki, gəlmək istəyirik, orada olmaq istəyirik. Mən o həkimlərlə işləyirəm ki, onlar cibinin pulunu bu insanlar üçün xərcləyirlər. İndi gəl. Zəhraya sahib çıx denən bütün pulu mən ödəyirəm, mən də əməliyyat edirəm. Mən onda bax belə dayanacağam, qarşınızda baş əyəcəm, alqış edəcəm. Necə ki, Cahid Şahbazov üçün mən edirəm. Necə ki, Aysel'in ayağa qalxmasında böyrək xatırlayırsınız. Ondan sonra nə qədər insanın bura ehtiyacı olan əlil arabasına qədər unutmuşam, o qədər yaxşılıqlar olub ki, 1200-dən çox insanın gözü şəfa tapdı. Bunlar elə belə deyil. Onun üçün mən onunla işləyirəm və dünən 5-ci gündə mənə bir söz verdi, xoş gedəm, gələcəm efirinə, Sabir kişini də buradan göndərdim, birbaşa göndərdi, əməkdaşlar gəldi və bugün də verdiyi sözü tutub gəlib. Buradadır Cahid Şahbazov, bizim dəyərli doktorumuz, Azərbaycanın bir nömrəli doktoru və o artıq bir brenddir, dünyada bir markaya artıq... Hər dəfə də gələndə gözəl-gözəl köynəklər geyinib gəlir. Hər dəfə də gələndə gözəl-gözəl köynəklərlə gəlir. Biraz otur da bir dəfə də də. Nə olur? Əslində sözümü tutdum, baxın, gəldim buradayım, amma bir bu qədər studiyada oturduğu qədər... 200 nəfər çöldədir. Bəli, bizi gözləyir. Bax, bu studiyaya sığdığı qədər insanları mən bu həftə 6-cı gün baxmağa hazıram. Çünki... Qəbula yazsaq, bunların müayinələri 6-7 aya qədər vaxt alacaq. Vaxtımız çox məhduddur. Buradakilərin adını siyahdan götürsünlər. Bugün oktyabrın 1-idir. Buraya müraciət tutub, üst tutub gələn hər kəsə bu 6-cı gün. Bilirsiniz ki, mən 6-cı gün işləmirəm. Bəli. Amma iş günü elan eləyərəm. Musiqinin səsini alaq. 6-cı günü iş günü elan edərik və burada ümidlə gələn hər kəsə biz də bir şəkildə dəstək olmağa çalışarıq. Buradan sizin çağırışınıza mən də öz adıma pay alıram. Zəhra balamıza da mən də kiçik bir tövfədə... olmaq istəyirəm. Sözsüz ki, inanıram ki, məbləğ toplanacaq. Çünki bizim insanlar çox xeyrxalqdılar. Bəlkə səs tam olaraq çatmayıb. Siz onlara səslənəcəksiniz. Bəlkə qulaqlar eşitmir, eşitdirəcəksiniz. Mütləq bir şəkildə Zəhra buradan xoş xəbərlə ayrılacaq. Az da olsa, çox da olsa, mən 1000 manat ayırmağa hazıram. Əgər ki... Sözsüz ki, o az bir məbləğdir, amma bilirsiniz ki, biz çox-çox işləyirik. Xeyr, siz o az məbləğ deyil. Hətta mən, inanın mənə ki, mən o məbləği Cahid bəydən götürmək istəmirəm. Niyə? Çünki Cahid bəy bir deməli sezonda 1200-dən çox insanı əməliyyat edib. Təkcə sentyabr ayında deməli 48 nəfər seçmişdi, amma o 48-dən sonra neçə nəfəri də artıq 60-ı keçibdi. Hər həftə edirik. Bir aya. 60-dan yuxarı insanın əməliyyatı vurun, hesaplayın, özünüz bilin ki, bu insan nə edir? Hələ o digər köməklərin demirəm, burada bəzən kimsə gəlir birinə əlil arabası, necə, oxumaq, təhsil almaq üçün birinin təhsilinə yardım etdi. Yəni,
Valla ben utanırım sizden onu götürün. Estağfurullah, bu bizim borcumuzdur. Ben ne demek istiyorum? Aslında çok büyük bir meblağ değil. 35 nefer de çok değil. Bizi izleyen binlerce, milyonlarca insan var. Ben bildiğim kadarıyla 35 bin yığıldı. Yani benim kimi 35 nefer olsa, bir 50 nefer olsa bu balamızın pulu toplanır. Az az toplayaq, bir elden ses çıkmaz. El bir ola ve bu dama dama göl ola yani. Bir bala artık bu studiyaya gelmesin. Xəstəxana yatağına geçsin, əmliyyat olsun, şəfasını tapsın. İnşallah, ne bileyim, Cahit Bey. Mən bu insanı o kadar sevirəm ki, bir de Elçin gözümün karşısından çekil. Cahit Bey o kadar sevirəm ki, mərhəmətinə görə. Baxın, mən biraz önce Cahit Bey çıkmadan önce dedim, mən belə həkimlərdə çalışıram. Özünü reklam etmək üçün gələn həkimləri istəmirəm. Həkimin özünü, adını eşidib gələnlər var. Cahit Şahbazov bugün Orta Asiyada, Rusiyada, artıq dünyada bir brenddir. Onun reklama ehtiyacı yoxdur, bunu hər kəs bilsin. O gördüyü işlərlə artıq dünyada Cahit Şahbazov kimi bir göz doktoru var. Ama en önemlisi, necə deyirlər, alim olmaq asandır, insan olmaq çətindir. Mən Cahit Şahbazovu insan olduğu için sevirəm. Həqiqətən də, baxın, çok güzel bir söz dedi, deyir, 35 nəfər, hərəmiz 1000 manat versək. Həqiqətən 35 nəfər, yəni imkanlı biri yoxdur ki, hərəsi 1000 manat göndərsin Zəhraya. Ama Cahit Şahbazov bu boyda gördüyü işlerle yanaşı, dedi, mən 6-cı gün bu studiyada oturanlar buradan daha çok küçədədir. Sizler gördünüz, siz tamaşaçılar, 200'den çok insan var orada. Onu elədi, tanınmışına qədər edir. Mən bu Rəmiş bəyi də istəyirəm sizin yanınıza göndərim. Biz kulistə danışdıq yolda. Rəmiş bəyi də gün, xayiş edirəm, onun da sizə ihtiyacı var. Sabahları gəlir, buyursunlar, gəlsinlər. Mən burada sözüm yarım qaldı, baxın səsimizi eşidirlər. Çox rica edirəm, geri dönün, zəng vurun və Zəhranı bir studiyada artıq görməyək. İnşallah, sizə də təşəkkür edirəm. Cahit bəy, biraz oturun da. Bugün heç olmasa bizlə biraz oturun. Mən sizin nənəm, hər zaman yanınızda. Biz bilirsiniz ki, həftə sonunda bərabər danışdıq. Bir ailə gördüm mən. İndi ona görə deyirəm, biraz o birazca oturun, çünki Xəzər xəbərə ayrılacaq. Onun xəbərini siz verərsiniz. Xəzər, yo, elə şey yoxdur, oturacaqsan. Amma. Oturacaqsan, burada yer eləyin, xayiş edirəm. Xoşqədəm xanım. Xəzər xəbərdən sonra artıq Cahit Şahbazova nə sözü var? Mən cəmaat kimi getmək istəyirəm. Ay, öz pulunuzla getmək, öz pulu ilə. Öldürüldükdən sonra yandırıldı. Bak, bu da qalan saçlardır. Verilişə təqdim edilən o saç hansı itkinə məxsusdur? O adamı öldürdülər, yandırdılar. Onun yaxınları nəhayət ki studiyaya gəldi. Az sonra sən axtarıram da. Bir də Cahit bəy ancaq xeyrxahlıq mələyidir də, mən elə deyirəm. O bir mələkdir həqiqətən. Oturmuşam yenə də hava limanında Bakıya gəlirəm. Baxdım Cahit bəy mənə WhatsApp-da bir görüntü göndərib. O görüntüdə uşaqlardı, uşaqların müraciəti vardı. Dedi ki, xoş gedəm xanım dedi, bəlkə bir araşdırasınız, görək, hə, gəlsin Şahin, ekrana gəlsin onu. Dedi ki, bəs neyiniyək? Bəlkə onlara kömək eləyək. Mən də bizim əməkdaşları göndərdim, getdilər, araşdırdılar. Belə bir evləri yanıbdı, görürsünüz şəraiti. Çox ağır vəziyyətdədilər, çox. Yəni, qış gəlir qabaqdan, onların yatmaq yeri, necə, uşaqlar, nə bilim, yəni dəhşət. Sosial şəbəkələrdə paylaşılmışdı bu görüntülər. Cahit bəy, amma bizim əməkdaşlarımız ora gedəndə daha ağır vəziyyətdə bir ailədə gördülər. Ona görə mən düşündüm ki, bugün hətta bu ailəni bura dəvət etmədim. Elimde yalandan kocama rengarenk geçici oyuncak zaferler. Ne kadar az yol almışım, ne kadar... İndi yaydı, bu uşaqlar belə de küçədə də otura bilirlər, amma qış gəlir, onların qalmağa yeri də yoxdur, evləri yanıb. Mən...
oldu ki, anası dedi ki, məktəb yaşındadırlar, amma məktəbə göndərə bilmirəm. Çünki şərait yoxdur, dərs oxumağa işıq yoxdur. Bəli. Kardondan evdə yaşayırlar. Ona görə bunu baxan kimi tüklərim biz-biz oldu. Attım sizə ki, araşdırın, bunlara kömək eləyək səslərinə. Yəni, Cahit bəy, mən düşünürəm ki, biz ora gedək. Gedək, buyurun. Həftə içi, yəni biz gedək həmən ailəyə və orada bir ailə də var. Uşaqlar mənə danışanda əməkdaşlarımız, inanın ki, mən görməyə-görməyə göz yaşlarımı saxlaya bilmədim. Yəni, bizim imkanımız buna çatır. Gedək, biz demirik ki, orada böyük bir şeylər edəcəyik, amma mən düşünürəm ki, bu həftə içi Cahit Şahbazovla birlikdə ora gedəcəyik, görək o uşaqlara necə kömək etmək olar o ailəyə, onu da siz tamaşaçılara göstərəcəyik. Yəni, hər kəs əlindən gələni etməlidir, amma təbii ki, imkanı olmayan, heç kəsə belə deyək, belə rahat şəkildə qapısını açıb söz deyə bilməyən insanlar ki var, ay mənim dəyərli sənətkarım Rəmiş bəy, bax onlara yardım edək. Deyir ki, kömək, lazımdır. Deyir öz pulumla gedim. Halal olsun. Hamımız eləməliyik, hamımız eləməliyik. İstər sənətçi olsun, istər jurnalist olsun. Xalqımızın bir dəyərli oğluna kömək lazımdırsa, şəxsən mən deyirəm, qeyrəti olan oğlanlar ona yardım eləməliyik. Kimin nəyə gücü çatır? Kimin nəyə gücü? Bəs Zəhraya. Cahit bəy bunu elədi. Mən şəxsən onun o pul verməsinə, əgər Zəhra olmasaydı, istəməyəcəkdim. Niyə? Çünki Cahit bəy çox böyük köməklər eləyir. Dama-dama göl olur. Amma, yəni, Zəhra var deyə gözümüzün önündə 5 yaşlı Zəhramız. Dedim ki, tamam, yəni, hər kəs etsin. Və xahiş edirəm, bizim rəmişimiz, bir dənə rəmişimiz var. Bəli. Ona da kömək edək, Cahit bəy. Bir dənə rəmişimiz, bir sənətkarımız var da. Ondan sonra kim olmayacaq, olmayacaq, altını cızaraq söylüyor. Ağrım budur ki, səhərlər gözümün içi qızarır. Buyursunlar, sabahları başımın üstündə yeri var. Gəlsinlər, mən də üzr istəyərək. Mən böyük, deməli, Cahit bəy, böyük alqışlarla yola salıram. Üzr istəyirəm. Gəlib o tamaşaçılar ki var, studiyada yer olmadı, onlardan üzr istəyirəm. Dedi axı, Cahit bəy dedi axı. Dedi ki, 6-cı gün musiqini saxlayın. 6-cı gün əslində qalsa mənim iş günüm deyil, amma 6-cı gün işə çıxacam və buradakı hər kəsə baxacam. Yəni, sizlərə, burada göz üçün gələnlər ki var, Cahit bəy 6-cı gün baxacaq. Çox təşəkkür edirəm, Cahit bəy. Azərbaycanın bir nömrəli göz doktoru. Artıq o dünyada bir brenddir. Onun heç nəyə ehtiyacı yoxdur. Sağ olsun ki, vaxt tapıb bu efirə gəlir. Nə yaxşı ki, Cahit Şahbazov var. Allah o cür doktorlarımızı saxlasın. Mən indi bizə gəlmək istəyən, müraciət edən, o doktorlar da ki var, onlara da müraciət edirəm. Zəhraya kömək edin. Zəhraya kömək edin. Anonsumuz varsa çıxaq. Öldürüldükdən sonra yandırıldı. Bu da qalan saçlardır. Verilişə təqdim edilən o saç hansı itkinə məxsusdur? O adamı öldürdülər, yandırdılar. Onun yaxınları nəhayət ki, studiyaya gəldi. Az sonra sən axtarıram da. Sabah burada olacaqdı. Tərxanın anası da buradadır. Elə bilməyin, axtarışları getmir, gedir axtarışları. Sizin gəlinlə də bağlı dəhşət yəni. Dəhşət. Zənglər dayanmır. Mikrofon. Hələ mən dərdimin hamısını demirəm. İnan mənə vəxt ayırsın, mən dərdimi dedirsəm. İnan vallahi, inan mənə yazıqımız gələn. Ki, mən necə gəlinlə, mən 7 il bir evdə damın altında yaşamışam. O nəvələm mən saxlamışam, Xoşqadam xanım, qurban olub sizə. Qafırmı ki, xəlbətdə telefonu alıb, ata deyir, mən almamışam, qardaş deyir, mən almamışam, əri deyir, mən almamışam. Bir dəfə əri getdi evə, əlində telefon tutdu, gizlətdi. Qız da işləyirdi. İşləmir, evdə xanımdır. İkinci dəfə əri dal pəncərdən nərdivan qoydu, güçdü onu. İşləmək lazımdır ki. Valla, ərini bir ildə evə bıraxmır. Qapını bağırır, içərdən girir evə, pərdəyə də çəkir məhkəm. Bəs bu ər demir ki, məni evə bıraxmışsan bir öldür. Gedir yaxınına, apardı bir dəfə uşağımı, saldı polisə. Polis apardı uşağımı. Ağabey, qolundan qoyurdu çölə də.
uşaqları götürəydiniz. Xoşqadam xanım. Rəsmi nigahı var, rəsmi. Bəli, bəli, bəli. Yəni rəsmi nigahı var, boşan idi də. Hə, boşan idi, gedəydi. Ba, at, onun evinə atası yıxdı. Ba, çağırdı atasını, telefonu da yığmış atasının səsini. Yoldaşım deyir atasına ki, üzr istəyirəm ifadə edə. Sənin qızın mənə. Bir dəqiqə xahiş edirəm bir saniyə. Yo, yəni, bir saniyə. Etik yox, hayır, bir saniyə, bir saniyə. Bizə milyonlar baxır. Yox, yox, başqa söz dedim. Bizim verilişin tamaşaçısı. Yəni, tamamilə fərqli bir kütlə, uşaqlara qədər baxır, lütfən yəni, danışığınızı. Bir də ki, sizin orada nəvəniz də var da, onu da nəzər alın, nəvələriniz də var. Mən nəvələrim üçün canımdan keçirəm, Xoşqadam xanım. Yaxşı, bir, ay qaynana, vay, beləsinlə, ay Rəhman müəllim, mən belə qaçaram, valla, nə kər danışır, bir qoy oğlun da danışsın da. Bu gəlini sən gətirmişsin. Oğlu utanır danışmağa da. Arvadı qaçıb gəlib oturub başqa kişi ilə burada. Yəni, bu qadın da orada idarə edir. Mən belə başa düşdüm, Rəhman müəllim. Mən elə başa düşmürəm. Dünyayı görmüş. Rəmiş bəy, səhvmi başa düşürəm? Səhvmi? Yox, yox, elə deyil. Mən görürəm də. Buyur, ay qarabı. Deyirsiniz, qadının əlindən qaçıb. Başqa qonşu ilə qadının əlindən qaçıb. Onda deyirdi, gedək ayrı yerdə yaşayaq da. Ay oğlan, danış da, sənin həyat yoldaşını axtarırsan, uşaqları axtarırsan. Həyat yoldaşımı axtarmam. Mən uşaqlarımı istəyirəm ki, o uşaqlar o anaya layiq deyil. Bu qızı harada tanımışdın? Öz kənd qızımız, məktəbdə. Tanıdığım, neçə il bir münasibətiniz oldu? Getdi, canala. Yox, heç sevdin, elə görən kimi, elə görən kimi... 4 il, 5 il istəmiş idi. Bir-birinizi istədi, sonra da ailə qurduz, 7 il bir yerdə oldu. Sonra da bəyənmədi. Boşu... Bu Zaks'dadır. Bəli, rəsmi nigahdır. Ay ki, də bundan sonra neyin etsən, niyə boşan çıxsın, geçsin də? Eləmişəm də, eləmişəm. Uşaqlarını istəyir. Boşanın. Boşanmadı da işimiz, sutda da işimiz. Uşaqlarını istəyir. Kim istəyir? Bu istəyir, kişi uşaqlarını istəyir. Uşağı neyin etsən uşağı? Uşağı neyin etsən? Bak, götürdün uşağı, neyin edəcəksən? Mən saxlayacağım onu, atısa saxlayacağım. Sən baxacaqsən? Vallahi baxacaq, olsun bir yetdi ildir balama, mən baxıram. Xanım, baxacaq, laf yaxşı, baxacaqsən. Amma uşaq, sən ananın yerini verməyəcəksən, bəl, sən də yaşlısan. Sabahı var bu. O anadır ki, bunu da qoydum, bunu da qoydum bir yana. Bunu da qoydum bir yana. Bəs bu dərəcəyə o qızı çatdırmaq niyə lazım? Sən Xoşqadam xan, bir də Xoşqadam xan, çox gözəl bir söz dedi. Belə kişi ola. Nə olub, danışsa bayaqdan, biz evdə danışıydı o. Yox, qurban olub, dilinə görə qısırlıdır, ona görə çox danışa bilir. Mən sizlə razıyam, nədə? Qurban olub. Mən qarşı tərəfi dinləmədən heç bir söz deməyəcəm. Qarşı tərəf baxırsa bizə, xahiş edirəm ki, efirə gəlsinlər. Xahiş edirəm. Gözləyirəm onlar, gəlsin də. Bəli, bəli, gəlsinlər. Amma mən, yəni, ilkin zənglərdən deyirəm ki, xanım, heç bir qadın, bunu həmi bilsin, heç bir qadın huzurlu, xoşbəxt olduğu evdən qaçmır. Yalan, razılaşmarsınız. Vallahi yalandır. Bundan qabaq evdən qaçan, uşağı ilə bir yerdə, əri əskərlikdə olan, ana gəldi bura, dedi, qızım qalmayacaq. Şəfqə xanım, Şəfqə xanım, o onun rəsmi nigahlı həyat yoldaşı deyil. Fərqi yoxdur, arvadı idi ki, arvadı idi. Mən iki kimi baxmıram. Hüzurlu evdən qaçırlar, o yüzə də keçirlər. Gedim, qutardıq da onu inandı. Qutarır da, qutarır. Uşaqlarını istəyir. Uşaqlarını istəyirsən, uşağı almaq üçün bizim hüquq şurasımız oturub burada. Qanunu yoluna almaq olar. Mən də ona görə gəlmişəm. Qanunu yoluna almaq olar. Xahiş edirəm, mənə kömək edirsin. Amma mən sizə bir söz deyim. Şəxsən mən sənə özümü tutub deyirəm. Demək ki, Rəhman kişi belə bir söz danışdı. Şəxsən, bilsəm ki, sənin öz tipin olan bir qızdan səni evləndirmək mənim boynuma. Öz
Yani evet. Özün kimi bir sakit adamla. Deyirsiniz o birisi kız bundan yüksektir. Ay yok buna fağır sakit bir sadik bir gelin lan. Öyle o da fağır sakit olur. Yok o fağır olmuyor. O fağır olmuyor dedi axı. O fağır olmuyor. Gelip ay bacı oğlun fiziki kusurludur düzdür. Ona niye gidip alırsan onu? Ben almamışım özü istedim. Niye alırsan oğlum? Özü istedim alıp başkadan. Öz payı lazım. Öz payı lazım da ona. Bir dəqiqə, şəfqət. Buraya hökm eləmək olmaz. Bu o gəlməsəydi təbii ki zorla gətirib evin bu evinə gəlin eləmir axı. Bəli, bəli. O gəlib kimi gətirib də. 7 il də yaşayıblar. Gəldi. 7 il də yaşayıblar. O qaçıb gedəndən sonra yerin bilirsiz onun? İndi hələ mən nəvəm. Bir soruşdunuz. Bir dəqiqə. Bir soruşmusunuz ki, abala niyə qaçmısan? Ay istəmir bunu da. Ay istəmir də, istəmir. Deyir ki, mən həyat yoldaşımla uyğunlaşa bilmirəm. Bu mənim istədiyim kişi deyil. Kimə deyib onu? 7 ilə uyğunlaşa bilməyibsən, heç yoldaşa deyil. İstəmir də. Kimə deyib onu? Hani öz yoldaşına, öz yoldaşına ki, mən sizinlə uyğunlaşa bilmirəm. İstəmirəm sizi. Başqa vaxt bizə deyirlər köhnə pərəssiz. Rəmiz müəllim də yəqin. Bəzən yox, işim yoxdur, qaynəri pisdir deyə. Hələ də qoşulub qaçmır. Təzələrin bəziləri də bax belə eləyir. Birini sevir, uyğunlaşa bilmir, başqasını sevir. Sonra uyğunlaşa bilmir, o birisini sevir. Mən belə başa düşdüm ki, bu oğlan işləyir də. Zəhmətçi işləyir, filan işləyir, evə pul da gətirir, yemək də gətirir. Bəli, valla gətirir. Xanıma, onun xanımına balaları da var, daha nə lazım idi? Heç nə, ama. Deməli, ay bala, o xanım səni istəmir, bundan da bitdi. Ayrı sevgilisi var onun. Bəli, gedib. Onun telefonunda bəlkə onun nömrəsi var. Yox, indi bir məsələ var ki, qarşı tərəfi də dinləmək lazımdır. Bu qaynananın dediyi hələ fakt deyil. Bəlkə tutarlı səbəblər var. Abala əl göz qabağındadır da. Narkomandı yox. Şəfqət xanım, evin idarəçisi qadındır. Burada mən bunu görürəm. Döyəndi yox. Heç nə eləyən deyil. Axı o yazıq yetim. Hal-hazırda yox. Sən yazıq deyilsən. Ana, qurban olum sənə. Sən çox gözəl. Mən demirəm. Ha, siz belə pis mənada demirəm. Çox gözəl hüququnuzu, haqqınızı bilən bir qadınsınız. Çox gözəldir, yəni mən görürəm ki, siz yaxşısınız. Kimin gəlini evdən qaçsa, yaxşılıq eləsə, ondan da betər olar. Ondan pis olar o. Xoşqadam xanım, nə istəyim mən onun üçün almışam, nə hara ölüyü istəyim mən onu aparmışam, hər şeylə təmin eləmişam. Uşaqlar kim istəyib? Atanı yoxsa ananı? Xahiş edəm sizdən. Yox, mənə bir şey deyin, uşaqlar kim istəyib? Valla atanı, xahiş edəm. Neçə yaşları var uşaqların? İki də oxuyur nəvəm, 8-i şimdi. Qurban olun, özü soruşmuş uşaqdan kim istəyir mənə. Xanım, indi bu danışdıqlarınız ki var, dediniz qonşu ilə çıxdı, getdi. Siz onu sübut eləyə biləcəksiniz, məgər siz sübut eləsəniz, o uşaq alınacaqdır. Gör, nə deyirəm, qonşu deyir ki, mən de sadəcə olaraq onu aparmışam, yerləşdirmişəm, kömək eləmişəm. Qonşu niyə yerləşdirir, atası anası yoxdur. Ata, ana, qohu, məğraba, qardaş yoxdur ki, onu aparıb qonşu yerləşdirir. Mənim gelinim qaçıbsa, apardığını yer bir yerlidir. Mübarizi özündən 38 yaş böyük qadın qaçırdı. Qadın da elə qadın da ilan. Ana oğlu üçün studiyada fəryad elədi. Borcu olub əmrisini girov qoyur. Az sonra sən axtarıram da. Tərxanın şəkli gəlsin ekrana Şahin. Əliyarov Tərxan Rüstəmoğlu axtarılır əziz tamaşaçılar. Xahiş edirik, tanıyan, bilən varsa bizimlə əlaqə saxlasınlar və bizim bu xanımın gəlininin şəkli gəlsin ekrana. Əliyeva Aysel Tahir qızı, gözəl də toy eləyiblər, həqiqətən çox gözəl toy eləyiblər, ay Rəhman müəllim. Sizdən gəlin, soruşun, elimdən, ağrıbamdan qonuşumdan, əvvəla mən necə xanıma, sonra mənim haqqımda nə deyirsiniz, mən razıyam sizə. Acı sözündür mənim ki, şirin, şirin sözündür şirin. Vallahi mən pis qaynənə olmamışam, Allah olmamışam. Aydındır, aydındır. Deyir, sabah gələcəklər efirə, zəng eləyib, qudan ki, sabah efirdə olacaq. Hayır, mən olmayacam. Necə yəni? Mən iki gün yoxam da. Vay, day, denən ki, nətər yəni? Burada mənə kim deyəcək haqsızsan, sabah fidan gələcəkdir studiyaya. Saxlayın dördüncü günü. Necə, elə olmur, elə olmur. Səbuhinin, deməli, bank hesabı ekrana gəlsin.
deməli, mən çox xahiş edirəm bizim redaktorlardan, jurnalistlərdən Səbuhi Məmmətliyə kömək eləyək. Görürsünüz bank hesabını, ona yardım etməliyik hər birimiz. Çox istəyərdim ki, özü mən burada olduğunu bilmirdim, çünki mənə Asəf demiş ki, Ukraynadadır. Mən bugün studiyada bildim. Bilsəydim, yəni özünü də telefona bağlayardıq biz, xəttə bağlayardıq. Amma görürsünüz, əziz tamaşaçılar, hər kəsdən. Amma əsasən mənim belə deyək, dəyərli həmkarlarımdan kömək istəyirəm. Biz bir-birimizə dəstək verməliyik. Balaca Zəhramızın bank hesabı gəlsin. Bax, gördüyünüz bu deməli hesab nömrəsidir. Rusiyada yaşayanlar, xaricdə yaşayan şəxslər yardım edə bilərlər və buradan da ən deməli bizim imkanlı şəxslərimizə müraciət edirəm ki, Cahil Şahbazov bayaq çox gözəl vurğuladı. 35 nəfər hərəsi 1000 manatdan, 60 nəfər də 500 manatdan, nə bilim 1000 manatdan gətirsələr, bizim Zəhra balamızın əməliyyatı üçün pul yığılacaqdır. Həkimlərimizə müraciət edirəm. Həkimlərimizə. Onlara da müraciət edirəm. Gəlin, bu dəfə bizim elə həkimlərimiz yardım etsinlər Zəhraya. Vallahi, yəni bir də görürsünüz ki, mənə zəng eləyirlər, deyirlər ki, kömək eləyək, sonra nə bilim, gələk, deməli, bir çox insanlara pulsuz xidmət göstərək. Bu dəfə yardım edək bizim Zəhraya. Ay Arzu, ay Arzu, ay Arzu, can Arzu. Məhəmməd Əli də müraciət etdi, amma Nicat belə gəlmədi studiyaya. Ay Şəfqə xanım, siz də ən önəmli anlarda studiyada yoxsunuz. Onu məhkəmələr salırdı, iş salır, mən də gələ bilmirəm. İnşallah yaxşı olar. Dubayda oğlu itən xanım ana studiyamızdadır. İnanın mənə ki, xanım ana, mən dəhşətdir mənim üçün. Bu Ayka var, ha, Ayka. Ayka oradadır da, hal-hazırda. Bəli, Dubaydadır. Onun yanındakı uşaq kim indi? Mən onları dərindən tanımıram. Elçin itəndən sonra bu Vüsalə var. Vüsalə gil çağırdılar onu. Orada mənə dedilər ki, Ayka ilə dalaşıb deyilsin. Onlara dedim, onlar çağırdırdı. Biz otduq bir yerdə Vüsalə. O, mən bir də bir qız var idi Azərbaycanlı. O söhbət elədik. O da and içdi. Quran götür, nə dalaşmamışıq, nə aramızda elə şey olmuyubdur. Mən istəyirəm ki, Dubaya sizlə gedəm. Gedə problem yoxdur. Amma bizim əməkdaşlara demişsiniz ki, mən getmək istəmirəm. Kimə demişəm? Demişsiniz ki, yəni mən gedərəm, orada nəsə olar, bir şey olar. Mənə dedilər. Yox, yox, gedirəm, mən də sizinlə gedirəm. Mənə olur. Hələ də. Hə, nə olarsa da kimə? Yox, gedirəm, bara var, gedək. Bara var, gedək. Ha, vaxt gedirsiniz, bara var, gedək, bara var, məsləhətdir, gedək. Siz nə deyirsiniz, mən də onu eləyirəm. Mən bir də deyirəm ki, xoş adam xanım, bəlkə də o adamın dəli var. Bir dənə onu ya efirə qoyun, ya orada danışdırın. Kimin, Aykanın? Bəli. Siz istəyirsiniz, Ayka efirə bağlansın. Bağlansın, danışsın da, bəlkə bir söz də onun tutur, bəlkə onun dəli var. Amma mənim aldığım məlumata görə Ayka göstəriş alıbdır. Ona görə də Dubaydan gələn zənglərin heç birini efirə bağlamıram. Mənim özümə nə qədərə yazdı o zadda, yazdı. Mən sizə də göstərdim. Yox, Dubaydan təkcə Ayka deyil. Bu məsələ ilə bağlı yüzlərlə, mən bilmirəm, Azərbaycan nə qədər Azərbaycanlı var imiş orada. Mən özüm də şoxdayam. Yəni, nə vətən deyir, hə, mən belə həqiqətən inanmazdım ki, bu qədər var. Dayım, nə qədər mən, elə ki, belə deyək də, baxıram, girirəm sosial şəbəkələrə, inbox açıram, dəhşətdir. Hamı yazır Elçin məsələsi ilə bağlı və efirə bağlanmaq istəyənlər də var. Mən bilirəm ki, onların bir çoxu öyrədilibdir. Ona görə də onları efirə bağlamıram. O cümlədən Aykanın da öyrədilməsini bilirəm. Aykanı çox yaxşı biz tanıyırıq. Artıq araşdırmalarımız gedir.
Ona görə mən hamısını Elçin itəndən sonra tanıdım ordakıların. Bir Vüsaliyi tanıyırdım, Teymuru bir də. Bu sonuncu dəfə Aykan yanından gedib. Xeyr, xeyr. Teymurun yanında olub. Xoş gədəm. Ey Şəfiqə xanım, Teymurun yanından gedibdi. Baş sponsorumuz Medera Hospitalıdır. Bütün Teymur, şöbələr Medera Hospitalında fəaliyyət göstərir. 9-12 oktyabr tarixlərində doktor Məhəmməd Nəcəfzadə. Uşaqlarda və böyüklərdə səbəbi bilinməyən allergiyalar, asma, bronxit, xroniki davam edən öskürək, gecə səbəbi bilinməyən öskürəklər. Bax bu kimi deməli problemləriniz varsa Medera Hospitalına müraciət edin. O cümlədən deməli mədə kiçiltmə əməliyyatı vasitəsilə əvvəlki çəkisinə qayıtmaq istəyən şəxslər bilin ki, artıq siz artıq çəkiyə son deyə bilərsiniz. Mədə kiçiltmə əməliyyatı vasitəsilə siz yenidən normal çəkinizə qayıda bilərsiniz. Əməliyyat kəsiksiz, qapalı üsulla tibb elmləri namizədi doktor Anar Namazov tərəfindən Medera Hospitalında həyata keçirilir. Bundan əlavə bel və boyun ağrıları, əl və ayaqlarda uyuşma, keymə, göynəmə, ağrılardan yerişin çətinləşməsindən əziyyət çəkənlər də deməli neurocərrah doktor Əli Osman Qədimbəyliyə müraciət edə bilərlər. Qeyd edim ki, Əli Osman Qədimbəyli Medera Hospitalındadır. 15 dəqiqə ərzində ağrısız, qansız, deməli narkozsuz olaraq icra etdiyi disk yırtığının mikrocərrahiyyəsi ilə bu şikayətlərdən sizi tamamilə azad edə bilər. Digər bir sponsorumuz Merinos Mebeldir. Hal-hazırda Merinosda 1+1 kampaniyası gedir. Bir yataq dəsti alana bir qonaq dəsti hədiyyə edilir. Türkiyənin ən məşhur brendləri bir aradadır Merinosda. Yəni qeyd edim ki, o təklif olunan hədiyyə ki var, 30-dan çox çeşidi var bu deməli mebellərin. Ancaq kampaniyaya daxil olan mebel dəstlərinin sayı çox məhduddur. Qızını köçürmək istəyənlər, evinin mebellərini dəyişmək istəyənlər tələsin Merinosu özə deyin ki, sən axtarıramdan gəlmişik, biraz dendirimlər olsun. Babə Prospekt 64-də Xırdalan şəhər Riyad Ticarət Mərkəzinə yerləşir Merinos. Digər bir sponsorumuz Nanın Uşaq Psixologiya Mərkəzidir. Bugünə qədər minlərlə körpəmizə məhz onlar həyat verdi. Azərbaycanın ən önəmli psixoloqlarının, mütəxəssislərinin çalışdığı bir mərkəzdir. Narın Uşaq Psixologiya Mərkəzi nitqdə, yaddaşda problem varsa uşaqlarınız, kəkələmədən əziyyət çəkirsə, autizmdən əziyyət çəkirsə, təkcə uşaqlarda yox, elə böyüklərdə də hər hansı bir problem varsa psixoloji, hara gedəcəksiniz? Azərbaycanın bir nömrəli psixologiya mərkəzi Narınc Uşaq Psixologiya Mərkəzinə gedəcəksiniz. Gənclikdə, Gəncədə, 9-cu mikrorayonda, Xalqlar Dostluğunda şöbələri var. Bu arada mən istəyirəm ki, sizin oğlunuzu da biz kömək eləyə bilərik. Hiss elədim ki, onda kəkələmə var. Bəlkə yoxlamaya gəlsinlər, ona da yardım edək. Yaş biraz böyüdü, amma yəni dəstək verə bilərik. Yəni dəstək verin. Mən də bilirəm ki, çətin olacaq, amma dəstək verək. Digər bir sponsorumuz bizim Aytən Səfərovanın rəhbərliyi etdiyi Sonsuzluq Mərkəzidir. Bugün bir xəbər də aldım. Bizim əməkdaşlarımız da səhər getdilər ora çəkilişə. İnana bilməzsiniz. Bir nəfər illərdir övlad gözləyən ana bugün mən çatıb gedə bilmədim ora. O sevinci mən də yaşayım. Neçə illərdən sonra ana oldum. Bugün onun uşağı dünyaya gəldi. Aytən Səfərova uşağı verdi o ananın qollarına. Təbrik edirəm. Sonsuzluqdan əziyyət çəkənlər, bilin ki, tüp bəbək, süni mayalanma məsələsində Azərbaycanda ən güclü doktor Aytən Səfərovadır. Türkiyədə təhsil alıb, Türkiyənin ən məşhur xəstəxanalarında illərlə çalışıb uzman adını alan bizim Aytən Səfərovamız. Və təkcə sonsuzluqdan əziyyət çəkənlər yox, tüp bəbək yox, eyni zamanda ginekoloji problemləriniz də varsa, hara gedəcəksiniz? Təbii ki, Türkiyədə təhsil alıb uzman adını qazanmış Azərbaycanın bir nömrəli ginekoloq doktoru Aytən Səfərovanın yanına. Fitaton xınalardır digər bir sponsorumuz. Xınalar deməli saçları canlandırır, tökülmənin, kəpəhlənmənin, yağlanmanın qarşısını alır. Təbii ki, fitaton xınaları. Tərkibində heç bir kimyəvi rəngləyici yoxdur. Xına rəngi qara şabaltı və rəngsiz çeşidləri ilə hər saç rənginə uyğun istehsal olunur. Bütün çeşidləri müalicəvidir. Saçlara yalnız ton verir və rəngsiz xınalarda var. Bunu həm uşaqlarda istifadə edirlər. Gözümün qabağını çəkir, rəmişə baxmaq istəyirəm mən. Həm də rəngsiz, məsələn, kəpəklənmə ondan sonra kəpəklənmənin qarşısını alır, canlandırır da. İndi bəziləri var xına qoyur. Deyirəm ki, bizim rəmiş xına qoyan deyil, amma tökülməsinə rəngsizi var, müalicəvi olanı var. O müalicəvi olandan istifadə edə bilərsiniz. Rəng yox, o sizə yaraşmır, o sizə aid deyil. Amma müalicəvi saçın tökülməsinin qarşısını alır və onlar eləyə biz baxarıq da.
Yaxşı dediniz. Qoca Dora yağlarıdır digər bir sponsorumuz. Zeytun yağı insan orqanizması üçün çox əhəmiyyətlidir. Bilin, kərə yağı həftədə bir dəfə, məsələn, mən istifadə edirəm, çox az 50 qram. Amma zeytun yağı bütün günü, yəni yeməklərdə, hətta səhər yeməklərində istifadə edirik. Niyə? Çünki insan sağlamlığı üçün çox əhəmiyyətlidir. Amma hər zeytun yağını da almaq olmaz. Ondan sonra mənim atam demiş, elə kərə yağını yeyərəm. Ancaq zeytun yağlarının ən keyfiyyətlisini alacaqsınız. Bax, əlimdə gördüyünüz Goji Dora yağları İtaliyada təmiz zeytundan mexaniki vasitələrlə hazırlanmış yağdır. Berlin mağazalar şəbəkəsində pərakəndə və topdan satışı var. İstəyənlər getsin, amma bilin ki, yəni həqiqətən də çox keyfiyyətli deməli, zeytun yağlarıdır. Digər bir sponsorumuz bizim Dolce Gold-dur. Həmişə təbii nələrəsə qaçdım. Heç vaxtı kimyəvi qarışımı olan nə uşaqlara dərman verirəm, nə də özüm istifadə edirəm. Dolce Gold tam təbii sarı kökdür, biləsiniz. Sarı kökün də insan orqanizması üçün əhəmiyyətini haqqında danışmağa ehtiyac yoxdur, çünki bununla bağlı çox bilgilər var. Gördüyünüz Dolce Gold qanda xolesterin aşağı salır, ürək damar xəstəliklərinin qarşısını alır, oynaqlardakı artriti aradan qaldırır, qanın şəkər balansını normaya salır, immuniteti gücləndirir və ən əsası. Xərçəng xəstəliyinə qarşı ən effektiv vasitədir. Gözləməyin ki, bu xəstəliyə tutulasınız. Elə indidən sağlam insanlar belə tam təbii sarı kökü olan Dolce Gold istifadə edə bilərlər. 012-929-a zəng edin, evinizə gətirilsin. Apteklərdə və o cümlədən dediyim kimi sifarişlə gətirdə bilərsiniz. Asqar Otelə minnətdaram. Bizə çox böyük belə deyək, dəstək verirlər. Riva Otelə təşəkkür edirəm. Çox dəstək verirsiniz. Yəni, gələn qonaqlarımız orada yerləşir. Xaricdən qonağınız gələndə rahat şəkildə bax bu iki oteldə həm keyfiyyətlidir, belə deyək də qiymətləri sizin cibinizə uyğundur, həm də ki möhtəşəmdir, apara bilərsiniz. Bugünkü geyimim haradır? X-Lady-dir. Mən X-Lady qadın geyimləri dükanına dərin təşəkkürümü bildirirəm. Neçə gündür geyimlərimi özüm seçirəm, hamı da bəyəndiniz, Şəfqə xanım. Neftçilər metrosunun yaxınlığında yerləşir əziz xanımlarımız, bir-birindən gözəl geyimləri məhz oradan əldə edə bilərsiniz. Və hər kəsə deyirəm ki, siz hansı yəni filmləri izləmək istəyirsinizsə, para qoydum mən bizim Dalğa TV-mizi, Şahin. Yəni, artıq Dalğa TV var. Hansı filmləri izləyirsinizsə, artıq yəni başqa kanalları gəzməyin ya da nə bilim, oturum mən internetdə axtarım, tapım. Yox, birbaşa Dalğa TV-yə açacaqsınız. Deməli, xarici film və seriallar haqqında məlumatları deməli, alacaqsınız. Facebook hesabı var, Instagram hesabı var, dalga.az rəsmi saytı var. Həmçinin sosial hesablarda Dalğada gedən, lakin işinizin çoxluğundan izləyə bilmədiyiniz film və serialları canlı və ya təkrar izləmə imkanınız olacaq. Ən son filmlər, seriallar, kino aləmində baş verən ən son hadisələr dalğadadır. Açırsınız, baxırsınız, orada məlumatlar veriləcəkdir. Və qeyd edeyim ki, bu mövsümdə dünyanın ən baxımlı, bahalı film və serialları öz dilimizdə evlərinizə gətirib dalğa, evinizdə oturub rahat şəkildə Hind, Koreya, Meksika, Braziliya, Kolumbiya, Amerika serial və filmlərini keyfiyyətli şəkildə təbii ki, dalğada izləyəcəksiniz. Niyə mən dedim ki, siz Ayka ilə münasibətləri xanım ana, siz getməyəcəm Dubaya. Mən özüm getmək istəyirəm. Mən 6 dəfə gedib gəlmişəm. Dubayda elçinin yoxa çıxmasında adını hallandırdığınız General Əhməd bəy. Heç gedib onunla görüşmədiniz? Aparmadılar. O şeyləri onların heç birini mən tanımıyordum. Onu mənə Teymur dedi oraya düşəndə. Elçinin Facebook hesabı çox yalvardım bunlara, mən aparmadılar. Elçinin Facebook hesabı gəlsin. Orada yazılan kəliməni, o sözləri mən elə bilə demədim. Birinin vaxtından əvvəl baş qaldırması onun vaxtı gələndə başının vurulması ilə nəticələnir. Bunu elçin kiməsə ismarış göndərirdi, yoxsa özünün artıq vaxtının gəldiyini deyirdi. Siz ümumiyyətlə sosial şəbəkələrdə ailənizdən kimsə elçini izləyirdi? Nədə? Facebookda zadda, yoxsa nədə izləyirdik? Bir saniyə, Şahin, bir saniyə. Bəli. Nədə izləyirdim, xoş gedəm. Yəni, Facebookda, sosial şəbəkələrdə elinizdən... Facebookda izləyirdim, həməşə baxırdı Facebook yazsın azada. Mən baxırdım özü. Yəni, o ki yazı var ora. Bəli, mən o yazı indi gördüm. Mən i̇ndi gördünüz, elə mi? Bəli, heç görməmişdim o yazı. Bəlkə kimsə elçinin elə səhifəsi onun əlində bəli, yazıb. Bəli, bəli. Telefonu bilirəm kimdədir. Kimdədir? Ülvüdə. Kimdə? Ülvüdə.
Ülvidədir. Bəli. Elçinin telefonu. Açıqısı da Ülvidədir, yəni, telefonu da Ülvidədir. Hamısı gəlib, Şəfqə xanım burada, amma efirə çıxmalısın. Niyə gəlmirlər efirə? Deməli, qorxurlar da. Bilirsən, xoş gədəm xanım, axır vaxtı. Əgər onların dostudursa, yoldaşıdırsa, onlar da maraqlıdır ki, elçin üzə çıxsın. Şəfiqə xanım. Elçinin işi açılsın. Qıraqda durmaqla qorxurlar ki, simaları görsənsin. Niyə? Yazının tarixi var, xoş gədəm xanım. Son vaxtlar yazılan bir yazıdır. Asif bəli. Mən bilirsən, Şəfiqə xanım. Xanım ana, deyirsən ki, Ülvidədir, hə? Bəli, mən yəni, axır vaxtı. Telefon niyə Ülvidədir? Niyə siz tələb edib oğlunuzun telefonunu aldınız? Yoxdur, tapmadım oğlumuzun tələfəni. Orada bir dənə 40 telefon var idi öydə. Gördüm o elçinin deyil, sonra... Sonradan nə bildin Ülvidədir? Bilirsən, nə bildim. O Səbinənin İnstagramını... Sabah, buradan bütün efir sizə həsr olunacaqdır. Bəri başlandı.